Laço gelir. Her gözden ilendirme kalda. Tacine ile tüz on tamamda. Taç kendi bir şo gelir. Laço gelir. Salam, sabahınız xeyir olsun, Taç Show tamaşaçıları. Sabahınız xeyir olsun bütün həmvətənlərimiz. Sizə bugünkü gündə, həftənin ikinci gündə xoş, sağlam. Gençler, sabahınız xeyir olsun, gününüz aydın. Necəsiz? Bu Orxanın günahı nəydi? Gətirib əyləşdirmişsiniz zərb alətlərinin qarşısında. Hər amin orada bir nə isə musiqi ifa eləyəndə ancaq deyəsən adət elib. Ya qulaqlarına pambıq taxıb, ya da ki artıq bu səsə adət elib. Hansı ola bilər? Mikrofon yoxdur, hə, yenə də. Mikrofon var, arxada. Namikdə, Namik götürür. Götür görək. Sabahınız xeyir, Təzir xanım. Sabahın xeyir, Rəşid. Öyrəşib də Orxan. Yəni, Orxana sual verdim, Orxanın yerinə sən cavab verəsi oldun, hə? Bəli. Niyə? Özü biraz utanır ona görə. Hə, Orxan? Hə. İndi heç danışmaq istəmirsən, hə, səhər-səhər. Nə gözəl. Bax, bugün biz günə necə başlamaq lazımdır. Bundan danışacaq. Artıq Orxanın günü məlumdur ki, bugünə yaxşı başlamayıb, əfal ruhiyyə ilə başlamayıb. Əgər bizimlə danışmaq istəmədsə, paylaşmaq istəmədsə, deməli, artıq onun əfalını kimsə pozub. Bugün biz günə, səhərə necə başlamaq lazımdır? Ümumiyyətlə, mükəmməl bir gün keçirmək üçün özümüzü necə köhnəməliyik? Bax, bunları bu vərdişlər haqqında sizə deyəcəyik. Yəni, ipucuları verəcəyik. Belə deyək. Mən istəyirəm ki, elə öz adımdan bir ipucunu verim. İlk elə mən başlayayım. Bax, mən bilirəm ki, səhər erkən oyananda hər kəs aynanın qabağına keçəndə özünü gözəl gördükdə artıq onun əhvalı dəyişir. Artıq həyat baxışı dəyişir. Ona görə də nə etməliyik? Gecədən özümüzə qulluq etməliyik. Siz Pharmona kosmetik məhsullarından istifadə etmiş olsanız, yarım saat müddətinə səhər erkən duranda təravətli, gözəl olacaqsınız. Niyə yarım saat müddətində? İndi açıqlayacağım. Çünki orada xüsusi bir proqram var ki, hansı ki o proqramdan mən tənbəl xanım da istifadə edirəm. Olur ki, maskalar olur, birini çıxarırsan, o birisini çəkirsən, o birisini çıxarırsan, bu birisini çəkirsən. Vaxt çox gedir. Ancaq Pharmona kosmetik məhsullarından istifadə etmiş olsa siz yarım saada. Bunun tərkibində nələr var? Qoy burasını qeyd edeyim, ondan sonra Polşa istehsalıdır. Azərbaycandakı rəsmi distributor isə AMC şirkətidir. Azərbaycanın bütün bölgələrinə çatdırılır, yəni sifariş edə bilərsiniz. Çatdırılması isə pulsuzdur. Tərkibində bitki tərkibli,
müalicəvi təsirə malik çox gözəl kosmetikalar var. Bax, axşam yatmazdan əvvəl üzünüzü toniklə təmizləyin, gellə yuyursunuz, gellə yuduqdan sonra toniklə təmizləyirsiniz. Təmizlədikdən sonra 15 dəqiqəlik, bax, burada maskalar var ki, çox keyfiyyətlidir. Həmin maskaları çəkirsiniz, 15 dəqiqədən sonra bu maskanı yuyursunuz, ilıq su ilə, ondan sonra isə üzünüzə gecə kremini çəkirsiniz. Yəni, həm gözaltı kremini çəkirsiniz, həm də gecə kreminizi çəkirsiniz. Yarım saat vaxt müddətində siz görəcəksiniz ki, sizin üzünüz necə gözəl, necə təravətli, nəinki yarım saatdan sonra, hətta səhər oyandıqdan sonra bu gözəlliyi, bu təravəti hiss edəcəksiniz. Bax, gününüzə də bir ipucu ki, belə gözəl başlaya bilərsiniz. Başqa nələr var? İndi bir-bir sayacağım. Saçın tökülməsinin qarşısını almaq üçün ampulalar, şampunlar. Xüsusi saçlar üçün kəpəkli, yağlı, quru saçlar üçün şampunlar və balzamlardan alıb istifadə edə bilərsiniz. Boyalı saçlar üçün, rəngli saçlar üçün xüsusi şampunlar var ki, onlardan da alıb istifadə edə bilərsiniz. Ayaqda olan pis qoxunu arada qaldırmaq üçün gellər və kremlər var. Masaj etdirmək üçün gellər, kremlər əldə eləyə bilərsiniz. Üzdə olan kivzələri və ləkələri aradan qaldırmaq üçün, onları tamamilə yox etmək üçün burada bitki tərkibli, müalicəvi təsirə malik çox gözəl kremlər var ki, onlardan da istifadə edə bilərsiniz. İndi sifariş vermək üçün telefon nömrələrimizi xatırladacağım. Nömrələrimiz isə 055-671-67-54, 072-144-08-15, 022-255-14-11'dir. Əgər siz də bizə qoşulmaq istəsəz 022-264-12-12 nömrəmiz hər zaman olduğu kimi bugün də aktiv və bütün Touchshow tamaşaçılarının ixtiyarındadır. Buyurub zəng vura bilərsiniz. Görək sizin əhvalınızı səhər duran kimi nələr pozur ki, gününüzə gözəl davam etmirsiniz. İndi biz qonaqlarımızla bunu müzakirə edəcəyik və ipuclarını verəcəyik ki, yəni səhərə necə başlamaq lazımdır ki, artıq da başladığımız səhərdə, yəni iş günümüzdə bizə mənfi təsir göstərməsinlər. Belə deyək də, adətən səhər açılanda bizim artıq əhvalımızı zəngli saatlarımızın səsi pozur. Söndürürük, bir dəfə çalır, ikinci dəfə çalır, yenə söndürürük. Nəhayət başımızı qaldırırıq. Başımızı qaldırdıqdan sonra nə görürük? Görürük, artıq evdən çıxmaq vaxtı çatıb. Ağzımıza bir tikə çörək qoymadan artıq evdən çıxırıq. Daha o yoldakı başımıza gələnlərdən danışmayaq ki, o tıxaclar, yolda başımıza gələn əhvalatlar artıq bizim əhvalımıza mənfi təsir göstərir. Bundan sonra, ay cəmat, biz günə necə başlayaq? Artıq bizim əhvalımızı pozan bir saat zəngi olub. Bunun qarşısını almaq üçün nə etmək lazımdır? Bizim psixologumuz Aygün xanım Babayeva deyəcək, psixoterapevt Aygün xanım. Xoş gördük Aygün xanım. Necəsiniz? Hürmətli tamaşaçılar, sizi də salamlayıram. Bilirsiniz, günə səhər necə başlayırsansa, axıra qədər elə də gedir. Gərək ona görə birinci səhər yuxudan oyananda o zəngli saat deyirsiniz. İndi zəngli saat lazım deyil. İnsan adət edir hər şeyə. Doğrudan. Zəhni saatın özü belə təsir edir. Deyirəm, məsləhətlərinizi bir az sonra verərsiniz. Niyəsini deyim. Çünki burada bizim gənc qonaqlarımız var. Mən istəyirəm ki, onların səhərinə mənfi təsir edən xüsusiyyətləri də desinlər. Sonra yavaş-yavaş həmin xüsusiyyətlərə görə də Aygün xanım öz məsləhətlərini versin. Yoxsa biz ipuclarını verəndən sonra baxmayın. Deyəcəklər ki, hə, doğrudan da biz belə eləyirik, nə eləyirik? Qoy, əsas ürəklərindəkiləri desinlər ondan sonra. Deməli, Rəhman Qocayev, günə pozitiv başlayan gənc, Gəncə şəhərindən sabahınız xeyir olsun. Rəhman bəy, xoş gördük, xoş gəlmisiniz. Necəsiniz? Çox sağ olun, sabahınız xeyir, hər kəs salamlayıram. Səhər, belə desək ki, ən çox keyfimizi pozan, siz dediyiniz kimi, zəngli saatlardır, belə deyək. Ən çox onların zəngidir, söndürüb qalxırıq, yatırıq, təzdən yenidən oyanırıq bir dəzə zəngə. Artıq onlardan bezdiyimə görə mən başqa bir üsula əlatmışam ki, telefona kolonka yerləşdirmişəm. Axşamlı onları hazır qoyuram ki, səhər-səhər, hətta qonşular belə onun səsində oyanır. Neyiniyyətə, artıq, çünki başqa cür alınmır, gecə-gecə yatdıqdan sonra artıq... Çox gözəl. Yəni, tək Rəhman bəy özünə fikirləşmir, bütün qonşular da fikirləşir. Nə yaxşı ki, mənim sizi kimi qonşum yoxdur. Yox, sizin məni kimi qonşunuz yoxdur.
inandırım sizi, o yükseldiciləri gəlib götürərdim, sındırardım ki, başa düşmədim. Siz səhər erkən oyanırsınız deyə, mən də sizinlə bərabər əziyyət çəkib oyanmalıyam. Allahımıza şükür edin ki, biz qonşu deyilik. Davam edəcəyik. Nurlan Cabbarov, Gəncə Dövlət Universitetinin tələbəsi, sabahınız xeyir olsun, xoş gördük. Necəsiz? Salam, sabahınız xeyir, çox sağ olun, yaxşıyıq. Mən bütün tamaşaçılarımızı salamlayıram. Ümumiyyətcə günə çalışdığım qədər müsbət bir başlamaq istəyirəm. Amma ki, ümumiyyətcə mənim xasiyyətim budur ki, səhər-səhər günə orta başlayam. Nə pozitiv, nə də ki, kötü, negatif başlayamıram. Orta dərs, tələb olduğum üçün səhər-səhər bu niyyətimi qururam. Zvanakın səsindən universitetə gedirəm və universitet həyatından. Yəni dəyişə bilirsiniz də, gününüzə məsəl üçün negativ başlasaz da, sonradan universitetdə artıq olan dərslərimizlə deyək, müəllimlərimizlə deyək, uyğun olaraq bizim əhvalımız da dəyişir. Müəllimimizdən asılı olaraq, Güləriz müəllim olanda fikirləşir ki, səhər-səhər bu gün falan müəllimimizin dərsi var. Ona uyğun dərsə də yüksək enerji ilə gedirik. Baxır müəllimimiz biraz qaşqabaqlı olanda, qaraqabaq olanda, bu da bizim əhvalımıza təsir göstərir və biz də qaraqabaq gedirik. İndi hansı əhval ruhiyyədəsiniz? Bu günləri müştəyə həfələ İndi bu dəqiqə. Bu dəqiqə. Mənə borçlusuz. Əli Şahverdiyev, pozitiv insan. Xoş gördük. Əli, necəsiniz? Xoş gördük. Günaydın diləyirəm. Bütün Azərbaycanın xoş sabahı olsun. Bir şey deyim ki, gənclərimizdən fərqli olaraq mən ümumiyyətlə zəngli saatın səsinə oyanmıram. Necə oyanırsınız? Hətta sizi kim oyandırır? Mən özüm, bilirsiniz necə, artıq adətkar olmuşam. Və artıq zəngli saatı mən ondan qabaq oyandıram, gözləyirəm ki, o çalsın. Özüm söndürürəm hətta. Aha, gecikir. Mən onu oyandırıram belə deyisə. Bəli. Amma bir şey deyim ki, əhval-ruhiyyə məsələsinə qaldıqda isə hər bir şey ümumiyyətlə insanın günün axarı istər, gedişat və günün ümumiyyətlə baş verəcək proseslər də, hətta bunu da deyə bilərəm ki, insanın özündən asılıdır. Həqiqətən, günə necə başlayırsınızsa, gün elə gedir. Sadəcə müsbət emosiyanı, pozitivliyi qoruyub saxlamaq lazımdır. Və hər şeyi necə deyirlər, tutalım ki, problemə çevirmək lazım deyil. Tutalım ki, kefinizə hətta pozacaq bir hadisə də olsa, onu bilirsiniz, hər şey insanın özündən asılıdır, beynindən asılıdır. Onu problemə çevirməyək, sadəcə onu beynimizə salmayaq və salam və müsbəti qorumaq lazımdır. Yaxşı, gəlin belə danışaq. Yəni, Nurlan bəy söylədi ki, haradasa səhər-səhər pis oyana bilər yuxudan, əhval ruhiyyəsi oyana bilər. Ancaq gedişat boyunca o əhvalını düzəldə bilər. Yəqin ki, səhər yuxudan normal da oyana bilər, sonradan kimsə ona mənfi təsir də göstərə bilər. Yəqin belə bir insandır. Bəli, tamamilə düz buyurdunuz. Gündəlik həyatımızda müsbət enerjidən oyandığım günlər olur, dərsə gedirəm. Yolda elə hadisələr baş verir ki, bu insanın əhvalını, ruhiyyəsini təsir göstərir. Ya dərs vaxtı elə bir hadisələr olur ki, istər-istəməz bu əhval, insan əhval ruhiyyəsini pozur və çalışırsan ki, özünü müsbət enerji yükləmək üçün başqa bir müsbət enerjidən qidalanasan, başqa xoş fikirlər düşünəsən özün üçün. Xoş fikirlər düşündükcə çalışıram ki, enerjim daha yüksək olsun. Əvvəlki səhər qalxdığım enerjiyə qayıda bilər. Çox gözəl. Ancaq siz, məsəl üçün, özünüzü belə kökləyirsiniz ki, səhər yuxudan onsuz da çox aktiv oyanırsınız, çox pozitiv oyanırsınız, müsbət enerji ilə oyanırsınız. Artıq da sizə kənar təsirlər o qədər də mənfiliyini göstərməyəcək. Belə mi deyirsiniz? Əlbəttə, artıq siz necə? Özünüzə bir çevrə, dairə necə kökləyirsiniz onu? Yəni ki, bu artıq ipucudur bizə də deyir. Əlbəttə. Çünki niyə görə? Məsələn, mən də yuxudan çox gözəl oyanıram. Gəlin səmimi olaq, hamımız insan evladıyıq. Ancaq haradasa işə gəldikdən sonra, kollektivə düşdükdən sonra o kollektivdə elə bir işlə bağlı münasibət görürsən ki, artıq o sənin bütün gününü zayi eləyir. Çalışsam da onu mən düzəldə bilmirəm. Yenə deyirəm, hər şey insanın özündən asılıdır və psixolojidir. Biz çalışmalıyıq ki, özümüzə ümumiyyətlə bir çevrə yaradaq, bir dairə və o çevrəyə mənfi hadisələri, mənfi halların daxil olmasına imkan verməyək. Özümüzdə müsbəti qorumalıyıq. Ancaq müsbət enerjiləri çəkməliyik və bir də bir şey deyim, müsbəti paylaşmalısınız ki, müsbət də olsun, müsbət də gəlsin. Həqiqətən, özümüz müsbət olduğumuz kimi ətrafımıza, dairəmizə, çevrəmizə də, ətrafımızdakı insanlara da müsbəti yaymalıyıq. Pozitiv enerjini. Və yenə deyirəm, bu insanın tamamilə özündən asılıdır. Nə olursa olsun, istər ətrafdakı, tutalım ki, baş verən hadisələr, negativ proseslər, havanın özü insana təsir edir.
Amma unutmayaq ki, günün axarı bizdən asılıdır. Misal üçün, ən adi bir ipucularından, əgər icazə verirsinizsə. Buyurun, əlbəttə, elə bugün ipucuları verəcəyik biz. Əlbəttə. İstər xanım olsun, istər bəylər olsun, kiçicik bir məsləhət verə bilərdim ki, hər zaman, yəni xarici görünüşə deyil, daxili ruhun gücünə inansınlar və hər zaman desinlər ki, mən güclüyəm və mən bacararam. Bununla köklüyüb evdən işə çıxsaz, həqiqətən sizə mən bir garanti verə bilərəm ki, zəmanət verə bilərəm ki, işiniz alınacaq. Necə gözəl, biz deyirik ki, yuxudan duranda artıq zəng bizə təsir eləyir, Rəhmanla bizə təsir eləyir. Siz deyirsiniz ki, özünüz oyanırsınız, artıq özünüzü köylüyürsünüz. Sizi kim pozitiv insan lazımdır bizim yanımızdakı, həmcə bizi köyləsin. Təsir eləyir belə insanlar Rəhman sizə. Yəni ki, haradasa, bax, danışdı. Necə, şəxsən mən biraz əsəbiydim. Artıq mənə səhər-səhər mənfi təsir göstərmişdilər. Yəni, özümü köylüyüb bugün gəlmişdim. Mən ümumiyyətlə, əsəbimi heç vaxt gördüyüm işə gətirib çıxarmıram. Yəni, iş işdir, yəni o yoldaşlıq yoldaşlıqdır. Yəni, bugün real özümüzdən danışaq ki, ipucularını da belə məsləhət olaraq verək. Qarşınızdakı insanın belə pozitiv olması sizə təsir göstərir. Səhər oyanmışsınız, zəngin səsi. Zəngin səs yox, siz telefona o yüksəldici qoymuşsunuz, qonşuları da oyadırsınız. Əlbəttə, siz səhər-səhər yuxudan necə oyanmanızdan asılı olmayaq, ətrafınızdakıların belə. Siz səhər-səhər indi şad oyanmışsınız, necə deyək, əhval ruhiyyə əladır. Harasa gedirsiniz və yolda sizi kimsə görür, bir bəd xəbər verdikdə belə sizin əhval ruhiyyəniz pozula bilər. Əli düz dedi ki, olur, yəni ətrafın da çox təsiri var, amma bir şey deyim ki, səhər-səhər yuxudan oyanmaq üçün belə desək, yuxunun da, yəni gecin yuxuda nə gördüyün də belə böyük əhəmiyyəti var. Səhər-səhər yuxudan oyanırsan, birdən gecə gördüyün yuxu yadına düşür. Görsən, çox gözəl bir şey, yuxu görmüşsən, səhər-səhər gedirsən harasa işə və yaxud da universitetə gedirsən, orada çox tərs bir adamla qarşılaşırsan, artıq sənin bütün əhval-ruhiyyən pozulur. Bahanə də yuxu olur. Xeyr, yəni siz səhər-səhər yuxudan oyanmışsınız, əhval-ruhiyyət çox gözəl, daxili gözəllik, Əli dedi ki, xarici gözəllik də önəmlidir. Dururuz ki, əyinbaş gözəl geyinirsiniz, gedirsiniz harasa və getdiyiniz yerdə sizə bir insan qarşınıza çıxır, pis bir xəbər deyir. Pis xəbər də deməsə deyəcək, bu nə deyək giyinmişsən əyninə? Heç bu sənə yaraşmır. Sən də aynanın qabağında özünü gözəl görmüşsən, artıq... Bəli, bütün o insana qarşı insanda nifrət və oyanır. Nifrət deyəndə belə də, indi lap belə dərin nifrətdən söhbət getmir. Kin yaranır. Haradasa biraz bəli, kin yaranır, belə deyək. Haradasa artıq belə sınırsan, bir səniyə görə, indi geyinmisən, keçinmisən, gəlmisən ki, bu günlər universitetdə məndən yoxdur, əhval-ruhiyyəm kökdür, hər kəsə müsbət enerji keçirəcəm, bir kəlmə ilə qapının ağzındakı bir nəfər sənə dedi ki, yaxşı geyinməmsən, artıq əhval pozuldu. Olub Nurlan belə hallar sizdə? Təbii ki, olub, evdən təzə paltar almışam, geyinmişəm ki, universitetə gedirəm, dərs açılıb, hamı ki, mən də yaxşı görsənim. Böyüdən dostumun biri deyib ki, bu paltar sənə heç yaraşmadı. Aha. Yüksək enerji ilə getdiyim bir yerdən çox pis vəziyyətə düşürəm, insanın halı dəyişir. Özümü həqiqətən də, özümə bilə baxıram ki, həqiqətən mənə yaraşdırmadığım nə idi. Özüm yüksək enerjidən tam tərsinə düşürəm və özümü negativ istəyirəm ki, mən həqiqətən də pis geyinmişəm. Bu günün pisdir mənim. Böyürdəki, amma yaxşı olub ki, geyinmişəm. Həqiqətən özüm istəyirəmişəm ki, bu paltar mənə yaraşmadı. Getmişəm, amma uşaqlardan kimsə də, dostum deyib ki, bu paltar sana çox yaxşı yaraşdı, çox keçək görsənəsən bunda. O mən enerjimdən az enerjili gəlmişəm sədə, yüksək enerjim bu ki, günlərin həqiqətən mənim günüm əladır. Artıq o sizin əhvalınızı pozduğuna görə o insan enerji toplayır. Aygün xanım, sizin artıq bizim qonaqlarımızın, gənclərin cavablarını, fikirlərini öyrəndik. Bir az sonra siz özünüzün fikrinizi bildirəsiniz, çünki bizim fasiləmiz var. Fasilədən sonra qaldığımız yerdən davam edəcəyik.
Deməli, bugün günə, səhərə belə deyək, necə başlayaq ki, mükəmməl bir gün keçirək. Bu haqda danışırıq, gənclərin fikrini alacaq, sonra isə müzakirələrimiz edəcək. Təbii ki, Aygün xanım da öz məsləhətlərini verəcək ki, səhər necə oyanaq ki, ümumiyyətlə, bizə kənardan olan insanların, kənarda olan insanların mənfi təsiri toxunmasın. Yəni, bunlardan necə qorunaq? Yəni, bunun üçün özümüzü necə kökləyək? Bir az sonra məsləhətlərini verəcək. Mən istəyirəm isə indi Farmonanı sponsorumuza təqdim edək. Çünki mən bilirəm ki, bax, qonaqlarımız da söylədi ki, gənclər də söylədi ki, insan gərək səhər-səhər özünü gözəl görsün ki, artıq biraz günə gözəl köklənsin. Ona görə də gözəl görünmək üçün hər zaman diqqətli olmalıyıq. Diqqətli olsaq, onda hər zaman da gözəl olacaq. Bunun isə, bunun üçün isə biz Farmona kosmetik məhsullarından istifadə edə bilərik. Polşa istehsalıdır. Azərbaycandakı rəsmi distributoru AMC şirkətidir. Tərkibində müalicəvi təsirə malik kosmetikalar var ki, istifadə etdikdən sonra az bir müddətdə siz onun nəticəsini əldə edəcəksiniz. Dəriniz dərindən təmizlənəcək, şəffaf olacaq, təravətli olacaq və siz çox gözəl görünəcəksiniz. Bəylər və xanımlar, xüsusi proqram üzrə hər iki cins bu kosmetik məhsullarından istifadə edə bilər. Bax, saçın tökülməsinin qarşısını almaq üçün burada şampunlar və ampulalar var. Kəpəkli saçlar, yağlı saçlar, quru saçlar üçün xüsusi şampunlar, balzamlar var. Bu aylı saçlar üçün malicəvi, hansı ki, saçı təravətli edir, saçın qırılmasının qarşısını alır, yenidən onun gözəlliyini qaytarır, bu cür balzamlardan bitki tərkibli istifadə edə bilərsiniz. Ayaqda olan pis qoxunu aradan qaldırmaq üçün dezodorantlar və kremlərdən istifadə edə bilərsiniz. Gözaltı, üzdə, əldə olan qırışları hamarlaşdırmaq üçün xüsusi burada kremlər var. Gecə gündüz kremlər var, maskalar var, gözəl təsirə malik ki, tez bir zamanda gözəl təsir dedikdə onun nəticəsini görəcəksiniz. Üzü dərindən təmizləmək üçün toniklər var və bizim elə tamaşaçılarımız var idi ki, daim ləkələrdən və çivzələrdən şikayət edirdilər ki, bəli, illərlə müalicə edirik, ancaq gedir, yenidən qayıdır, quruyur, yenidən əmələ gəlir. Bax, bunların qarşısını tamamilə almaq istəyirsinizsə, müalicə etmək istəyirsinizsə, burada xüsusi proqram üzrə kremlər var ki, ləkələri yox edir, çivzələri isə qurudur, ümumiyyətlə o çivzənin yerində bir də çivzə yaranmır. Bəs necə əldə etmək lazımdır? İndi telefon nömrələrini xatırladacağım. Bir də onu deyim ki, Azərbaycanın bütün bölgəsinə çatdırılır, çatdırılması isə ödənişsizdir. Nömrələrimiz 055-671-67-54, 070-244-08-15, 022-255-14-11. Ətrafın da təsiri ümumiyyətlə günə başlamaq üçün çoxdur. Ona görə də ətrafınızda elə gözünüzü açıb bir gözəllik görmək istəyirsinizsə, onda ağ çiçəyimdən bir gül dəstəyi sifariş edə bilərsiniz ki, o saatın zəngindən sonra gözünüzü açıb o çiçəyi gördükdən sonra daha onun səsini almayacaqsınız, qalxıb yerinizdən işlərinizi vaxtında yerinə yetirəcəksiniz. Ağ çiçəyim gül salonunun ünvanı isə Gəncə şəhər Şeyx Bahaddin 35-dir. Aygün xanım, buyurun, gənclərin fikirlərini aldıq. Siz günə necə başlamaq lazımdır? Bu haqda biraz məlumat verin. Siz də gənclər öz fikirlərinizi bildirəsiniz. Ümumiyyətlə belə deyək də, Aygün xanım, mən fikirlərə keçməzdən əvvəl bir sual verim. Ümumiyyətlə gecədən mi insan özünü köhləməlidir sabah üçün, yoxsa necə? Tamamilə doğrudur. Ümumiyyətlə insan qüsursuz doğulur. Bəli. Yəni, qüsursuz yaradılır. Amma ətraf mühit, sosial mühit və yaxud dediyiniz kimi insanlar, havanın özü, hər bir şey ona təsir edir və onun əhval-ruhiyyəsi dəyişir. Amma insanın əhval-ruhiyyəsinin, o necə ki bir deyim var, səhər günə necə başlayarsan, axıra qədər elə də gedər. Bu tamamilə doğrudur. Ona görə insan özü özlüyündə dəyişməlidir. Necə? Axşam yaxşı olar ki, mən həmişə bunu qeyd edirəm, saat 12-də hüceyrələr yatan vaxtı insanda gedib yatmalıdır. Saat 3-4-ə qədər oyaq qalan insan, istəyir o zəngli saat olsun, istəyir kolonka ilə musiqi olsun, istəyir budilnik, yəni fərqi yoxdur, kimsə onu oyatsın. Ondan sonra da 12 tamamda yatan insan 8 saat yuxusunu alan kimi oyanır. Və elə insanlar var ki, onlar iradəcə, yəni özləri özlərini ruhuna hakim olan insanlar deyirik. Biz onlara asir ruhli. Onlar, məsələn, Əli kimi budilnik qoymadan artıq özü oyanır, çünki adət edib. Çünki ona diqqət verir. Çünki onu, ola bilsin ki, o işinə mi, ya
oxuduğu universitet mi, ya hər hansı bir yerdə işləyirsə, ora onu çəkən bir şey var. Həmən oyanır, hazır olur və özü bu dinliki söndürür. Bəli, demək, dərsdən başqa demək, hər şey çəkir universitetə. Çünki dərsə diqqət yetirsə, daha çox yorulmuş olar. Ona görə, bilirsiniz, baxın, ümumiyyətlə, günə xoş başlamaq. Bu elə bir mövzu, geniş bir mövzudur. Onun üçün səhər yuxudan duranda, ümumiyyətlə, erkən oyanmaq lazımdır. Oyanan kimi, güzgü qarşısına keçib, çünki xanımlar daha çox meto-həssas olurlar. Onlar daha emosional olurlar. Bu, mən dediyim, ən çox qadınlara aiddir. Siz bəylərdən bəlkə danışasınız. Bəyləri də deyəcəm. Deyəcəksiniz mi? Bəli. Qadın keçməlidir, güzgünün qarşısına deməlidir. Bugün mənim günümdür. Mən bugün çox gözəl görünürəm. Mən inanıram ki, Allahın verdiyi bütün möcüzələri mənim olacaq. Və bununla, bu əhval-ruhiyyə ilə kiçik bəylər üçün də belədir. Bəy durdu yuxuda mütləq idman etməlidir. 5 dəqiqəlik, geciksə belə. Ona görə deyirəm ki, erkən oyanmaq lazımdır. Baxın, insan ruhu belədir. Kiçik bir şey, səhər yuxudan dursun, o zəhli saat əli dəyib söndürsün və yaxud da gec oyansın. O zincir kimi, axşama qədər zincirvari onu əhatə edəcək. Necə? Uğursuzluqlar üst-üstə gələcək, inanın. Hətta evdən çörək yemədən çıxanda belə, yəni səhər yeməyi yemək bu mütləqdir. Çünki səhər yeməyi yeməyən insanda enerji olmur. O, sizin musiqiçi kimi heç danışmaq belə istəmir. Və bu enerji ilə gecikən insan, yəni yemək yeməyə belə vaxt olmuyor, tələsi evdən qaçır, nəqliyyatdan istifadə edə bilmir, nəqliyyatı gözləyir, orada izdiham yaşanır, söylənə-söylənə artıq ucə ilk başdan zəncir qırılıb və gəlir iş yerinə. İşdə də müdürün kiçik bir danlağı artıq akşama qədər. Və Pilus işdəki problemi də evə daşıyır. Evdə də biri bir söz, özdə aç gəlmiş, agresiv, artıq bütün bugünkü günü bitdi. Yaxşı, onun üçün hər bir insan necə başlamalıdır günü? Bax, onları deyim, bəylər və qadınlar üçün hər ikisinə eynidir. Günə necə başlasın? Yuxudan dursun. Yəni, bu axşamdan başlamada ehtiyacı yoxdur, yoxsa axşamdan belə başlayırıq ki, vaxtında yatırıq? Bilirsiniz, axşamdan belə başlamaq olar. Gecə saat 7-dən sonra ağır yeməklər yemək olmaz. İnsan ac olanda da yaxşı yatmır, tok olanda da yaxşı yatmır. Deməli, yaxşı yatmaq üçün, səhər yaxşı enerji almaq üçün axşam gözəl yatmaq lazımdır. Ancaq üzr istəyirəm, elə insanlar var ki, onlar yeməsələr, onlar deyirlər ki, yəni bizim beynimiz çalışmır. Aha, çox gözəl bir sual. Onlar yəni elə olur ki, işdən sonra gəlirlər, evdə işləmək məcburiyyətində qalırlar və yanlarında da atışdırmaq üçün, yəni meyvə tərəvəzdən söhbət getmir. Aydındır. Bu tərəvəzdən söhbət, fast foodlardan söhbət getir ki, bəli, onlar olmalıdır. Özləri xoşbəxt hiss eləyirlər. Aha, çox gözəl bir sual. Bilirsiniz necədir? Əgər bir insan gecə saat 12-də yiyir və heç bir artıq çəkisi yoxdur, pilənmə yoxdursa, bu artıq həmin insanın aktivliyi. Deməli, o aldığı qida qədər 2500 kalori, 1500 kalori nə alırsa, onu xərcləyir. Bir də var, az hərəkət edən insanlar. Yəni, o aktiv hərəkəti olmayan insan, o 7-dən sonra yemək yeyirsə, mütləq onda pilənmə var. Artıq onda bölgələrdə pilənmə rahat və gecə nə rahat yatır. Ümumiyyətlə, yəni gecədən rahat yatmaq üçün o onların sirləri, ipucuları belədir. Otağın havasını təmizləmək lazımdır. Yenə deyirəm, elə qidalar yemək lazımdır ki, keyfiyyət cəhətdən yüksək olsun. Və yatdın, səhər durdun. Səhər duran kimi gözəl bir musiqi və səhər-səhər həzin musiqi qəti olmaz. Bax, mən də onu deyirəm. Səhər-səhər həzin musiqi olmaz. Mütləq, bilirsiniz necə, gözəl musiqi. Məsələn, udarnik musiqisi yox. Gözəl, bilirsiniz. O musiqilər var da, pop, rock. Bu elə bir musiqi olmalıdır ki, pop qarışıq, rock ki, səni biraz uyatsın. Ondan sonra sən artıq əl üzünü yuyub və mütləq səhər yeməyi yeməlisin. Səhər yeməyi qəbul etdin, gözəl geyindin
ve kapıdan çıkanda kapıdan ilk... gelin çıkmayaq, gelin kapıdan çıkmayaq, hele səhər yemeğinde qalaq. Elə insanlar var ki pəhriz saxlayırlar. Bir de bu fikirde olan insanlar var ki səhər yedim kökəldim. Bəs elə insanlar ne etmeli? Yani biz onları dəyişə bilmərik. Ümumiyyətlə çok özür dilerim, bu yanlış bir fikir. İngilizler deyir ki səhər yemeğini özün ye, günorta yemeğini dostunla ye, akşam yemeğini düşmənine bir. Səhər yeməyini yemeyen insanda enerji olmur, agresiv olur, beyin işlemir. Həmin insan bütün günü pis əhval-ruhiyyada olur. Səhər yeməyini yiyen insan kökəlmir. Səhər yeməyini çok güclü yemek ve her tərəfli yemek lazımdır. Ki sən günortaya biraz acırsan, günorta ne kadar istəyirsən ye, ondan sonra akşam isə yüngül yemek lazımdır. Yani yanlış bir fikir. Ondan sonra evden, İlk o evdekilere, yine deyirəm, her bir insan qüsursuz yaradılır. Ama problemler, kaygılar onun təbiliyini değişir. Güzel. Ona göre de her bir insan özü özüne birinci müsbət enerji vermelidir. Onu da necə? Onun sirleri var. Bax, sirlerine yavaş yavaş gelecek. Mən istəyirəm ki, burada bizim qonaqlarımızın fikirlerine, münasibətlərinizi bildirəsiz, cevaplarınızı verəsiz, məsləhətlərinizi belə deyək verəsiz. Haradasa Nurlan bəy söylədi ki, səhər-səhər əhval-ruhiyyəsiz də oyana bilər, ancaq sonradan dəyişə bilər. Yəni, bu nə qədər düzdür? Niyə görə bu sualı verdim? Bizim çok də bir güzel əməkdaşımız var. Yəni, səhər o insan heç kimdən gülərüzlə görüşmür. Çox əhvalsız. Yəni, deyirləri, üzündən düşən min parça. Ancaq günortadan sonra həmin insan, yəqin ki, indi bizə baxır, 180 dərəcə... O dərəcədə dəyişir ki, insan tanımaq olmur. Demək, bu çok güzel. Buna deyirlər faktorlar. Necə? Əhval-ruhiyyəni salan, o Nurlan dediniz də, çok düzgün söylədi ki, ola bilər kimsə evdə problemlər, qayğılar, qaşqabaqlı bir xanım, bunu belə gələ bilər. Amma kiçik bir söz, gözəl bir təbəssüm və yaxud da sevdiyi bir insana görmək onun əhval-ruhiyyəsini həmən açır. Bəs deyirsiniz ki, günlə necə başladınız, elə də davam edir? O necədir? Əgər bu fərqli şeylərdir, necə? Günə insan necə başlayırsa, axıra qədər elə gedir, nədir? Sən səhər yuxudan əsəbi oyanmışsansa, artıq yolda kimdənsə sənin konfliktin olacaq, mübahisə edəcəksən. Və plus o problemi işə daşıyacaqsan, işdə də kimdənsə problem eləyəcəksən. Ona görə bu da düzdür və o birisi də ki, görərsən ki, heç bir əhval-ruhiyyəsi yerində olmayan bir insana yaxınlaş deyilən ki, ay, bugün sən, halbuki o özünü çok pis hissedir. Sən bugün çok güzel görünürsən. Ne güzelsin. Bu söz bəsdir. Deməli, sehirli bir söz, güzel bir təbəssüm ve pozitif bir insan insana bəs edir. Səhər evden əhval-ruhiyyəsi hoş olmasa çıksa da. Ona göre de insanlar çalışmalıdır ki, qəlblər qırmasınlar. Çalışmalıdırlar ki, pozitiv olsunlar və məcburən olsa da tam səmimi təbəssüm etmək, təbəssüm bilirsiniz, sakitləşdirici dərmandır. Bəli. Təbəssüm etmək, təbəssüm bacaran insanlar depressiyaya düşmürlər. Ona görə, baxın, bir təbəssüm edən insan özünü sağlamlığına diqqət etmiş olur, plus ətrafındakilara enerji ötürür. Bəs biz ona götürdüyümüz enerjini o ətrafımızdakı insanlardan necə alaq? Yəni onu almırıq axı. Bəs onu deyirəm də, ona görə bilirsiniz necədir? Cəmiyyətin dəyişməsi üçün insanların ümumiyyətlə təbəssüm ünsiyyətin açarıdır. Və hər bir insan dəyişməlidir. Yəni özü özlüyündə. Məsələn, ona deyirlər empatiya, o siz dediyinizə. Belə bir elm var, empatiya. Yəni hər bir insan qarşısındakını yox, günahı özündə axtarsa, qarşı tərəfdən heç bir şey göstərmədən ona gülərüz, ona xoş əhval-ruhiyyə ötürsə, inanın ki, heç bir problem qalmaz və cəmiyyətdə hər kəs. Bir də indi elə bir zamaniyə gəlmişik ki, baxın, metro olsun, trolleybus, avtobuslar, fərqi yoxdur, idarə və təşkilatlar, müəssisələr, evdə hər kəs qaşqabaqlıdır. Hər kəs üzünü turşudaraq oturur. Sanki ciddilik var, soyuqqanlılıq var. Elə bir ki, 21-ci əsrin bu bir bəlasıdır. Çünki yanlış anlaşılır. Bəzən insanlar elə bir
cəmiyyətə gəlib çıxmışıq ki, məsələn, götürək, siz gəlmişsiniz işə, hər kəs ciddidir, qaşqabaqlıdır və birdən siz gülümsüyürsünüz və şirin dil bir söz deyirsiniz. Sizi yanlış anlayırlar. Yəni, elə söz deyirlər ki, mən bəli, də onların əhvalına düşürəm. Bəli, o bir alimin su məsələsi kimi, bütün bir vaxt varsa bir yağış yağır, alim gəlir xəbər verir ki, bəs o qəsəbənin cəmaatına ki, yağış gələcək, o yağışla bir dərman qat var o yağışda və biz bütün kəndin cəmaatı ruhi psixoloji sarsıntı keçirə bilər. Su ehtiyatı götürün. Və heç kəs buna əməl etmir, hamı bunu lağa qoyur, amma alim götürür su ehtiyatı və özü o yağış yağır və bütün insanlar başlayır danışmaq, gülmək, heç kəsdə kompleks olmur. Hər kəs elə bil ki, dünyanın ən xoşbəxtidir. Qayğılardan uzaq, çünki onları hiss eləmirlər. Şenik nə deyir? Dəlilik ən son xoşbəxtlikdir. Və bunu görən alim artıq bu öz ehtiyat suyundan içib, gəlir deyir ki, ay cəmahat, siz dəlisiz, gülürsüz, danışırsız, olmaz belə. Ağır olun, ciddi olun, baxın harda nə danışırsız, olmaz axı belə. Belə deyir və cəmahat bunu daşqalaq edir. Və həmən alim, o siz dediyiniz kimi, gedir o ehtiyat suyu tökür, bunların içdiyi sudan içir. Və bu da başlayır bunlar kimi danışmağa, gülməyə, bunlar kimi olmağa. Deyir, hamı sevinir ki, çox şükür alim də bizi kimi oldu. İnsanlar ümumiyyətlə mənfi emosiyalı insanlar, qaşqabaqlı insanlar, üzünü turşudaraq gəzən insanlar çalışır ki, ən çox da bu biraz da ümumiyyətlə indi bəylərdə də belədir, xanımlarda da paxıllıq hissi. Yəni bu necə xoşbəxtdir, bu necə gülümsür. Buna bir söz deyim, qıcıqlandırıcı bir söz deyim. Zəif tərəfini tutum. Əvət, zəif tərəfini deyim və bunun da əfəl ruhiyyəsi düşsün. Aha, çox gözəl. Bax, bizim qonaq elə Rəhmandan başlayaq ki, Rəhman söylədi ki, səhv eləmirəmsə, haradasa kimsə səhər durub sizin gözəl ovqatla yuxudan oyanmışsınızsa, gözəl geyimisinizsə və özünüzdən razısınız belə. Bu halda evdən çıxırsınız və universitetə gələndə kimsə sizə deyir ki, bugün sən necə pis görsənirsən, yəni geyindiyin geyim sənə yaraşmır, əhvalın pozulur. Səhv eləmirəmsə belə dedin, hə? Yəni ki, sənə artıq təsir göstərəndə. Bax, belə bir təsirdə Rəhman necə özünü köhləsin ki, o insan yəni qıcıqlandırır onu? Aha, mən nə cavab verim? Aha, bəli. Bilirsiniz, yenə deyirəm, əgər sizi bir insan qıcıqlandırırsa, ümumiyyətlə artıq məcburən mənfi emosiyalı insanlardan biraz uzaq durmaq lazımdır. Dostumuzdur. Ancaq dostdursa, bu sənin həyat yoldaşındırsa, sevdiyin insan, arkadaş, dost, iş yoldaşın, məcburən görüşürsənsə də, sən yalnız yenə də sənin daxili aləmin, o enerji sənə kömək eləyəcək. Yəni, hansı enerji? Enerji, ruhun özü bir enerji səlidir. Enerji nədir? Enerji sənin daxili səsin, mənim sağlığım hər şeydən üstündür. Mən bugündən sonra heç bir şeyə əsəbləşməyəcəm. Ya, qoy nə deyir desin. Mənim üçün önəmli olan mənim sağlığım və özümdür. Və mənim öz fikirlərimdir. Yəni biz daxilimizdə həmişə danışmalıyıq. Bəli, insan öz-öz ilə danışmalıdır. İnsan elədiyi gün ərzində, bəlkə də bu bizim bugünkü mövzuya aid deyil, gördüyü hər bir şeyi, yəni hər bir şeyə o deyir, insan var, danışır, sonra düşünür. İnsan var, düşünür, sonra danışır. Əlbəttə, insan birinci özü-özündən danışmalıdır. Mən bu söhbəti edirəm. Bu söhbətdən mənə gələn gəlir və verdiyim enerji nədir? Bu söhbəti mən edirəm. Yanımda məsələn üç gənc oturub. Mən bu söhbəti edirəm. Bu gənclərə bu mənfi emosiya mı ötürür? Əks təsir mi ötürür? Pis təsir mi edir? Bilirsiniz necədir? Ümumiyyətlə söhbət edəndə, yenə deyirəm, bu o qıcıqlandırıcı verən insanlara aiddir. Yəni, Rəhmana aid deyil və yaxud da başqalarına. Qıcıqlandırıcı verən insanlar yaxşı olar ki, belə bir şeyə əməl etsinlər. Nəyə? Baxın, insan nə danışır, niyə danışır və kimə danışır? Yəni, ən azından bacarmırsansa söhbət eləmə. O Nizami Gəncəvi deyir, yaxşı danışmaq gümüşdürsə, məni kimi bütün günü danışıram. Susmaq qızıldır. Ya, danışmağı bacarmırsan.
Sən o kollektivdə içəri girəndə təbəssümlə sabahınız xeyir. Necəsiz? Hamımızın xeyirli uğurlu olsun. Hamımıza bugün düşərli olsun. Bugün çox gözəl gün. Ümumiyyətlə bir də həmin o qıcıqlandırıcı insanlara üzümü tutub deyirəm ki, ya işə piyada gedin və yolda o çiçəyi, ağaçları, havanı, günəşi, hər bir şeyə diqqətlə baxıb, onları sevin də onlardan enerji alın. İnsan belədir. İnsan enerji alanda enerjini də ötürür. Deməli, havanın təsiri bu qədərdir. Bəs indi bax, hal-hazırda həyətdə yağışlı bir havada, səhv eləmirəmsə, səsi də gəlir. Səhər-səhər yağış deyil idi. Yaxşı, bu halda insanlar adətən payıza doğru gedəndə artıq depressiyaya düşürlər. Hava onlara çox mənfi təsir göstərir. Ancaq bu hərdən belə olmur axı. Bu olmalıdır. Bu təbiətin qanunudur. Bilirsiniz. Biz 4 fəsli yaşamalıyıq. Niyə görə insanlara bu mənfi təsir göstərməlidir? Deyəcəksiniz bunu. Ancaq fasiləmizdən sonra. Çox qısa fasiləmiz var. Fasilədən sonra davam edəcəyik. Çox sağ olun. Deməli, bugün günə necə, səhərə necə başlayaq ki, mükəmməl bir gün keçirək. Mövzumuz budur. Telefon bağlantımız var. Tamaşaçımızı qoşaq, sonra davam eləyərik. Alo, sabahınız xeyir olsun. Alo, sabahınız xeyir olsun. Xoş gördük. Necəsiz? Sağ olun. Siz necəsiz? Təşəkkürlər. Bax, gördüyünüz kimi. Necə təsir eləyirik sizə? Çox gözəl, çox əla, çox gözəl. Onda deməli, əhval ruhiyyəmiz çox gözəldir. Buyurun. Bəli. Mən belə bir mövzuya toxunduğunuz üçün mən sizə minnətdaram. Yəni, belə deyək ki, hər kəsin belə maraqlandıracaq bir mövzuya toxunmuşsunuz. Oradakı qonaqlarımızı da mən salamlayıram. Çox sağ olun. Və orada bir aktiv tələbələrdən biri Əli bəyə bir sualım var idi. Hı-hı.
Əli bəy, bəyək vurğuladınız ki, bəs geyim tərzi önəmlidir, xarici gözəllik önəmlidir. Siz bir tələbə olaraq bunun hamısını siz, yəni belə deyək, çox gözəl dəyərləndirirsiniz. Bayaqdan mən bir gənc olaraq sizi izləyirəm, sizin belə deyək, danışıq qabiliyyətiniz, sizin oturuşunuz, mədəniyyətiniz həqiqətən də çox gözəldir. Mən maraqlıdır, Əli bəy indi hal-hazırda tələbədir. Geyiminə hər bir şeyinə önəm verir. Bəs iş həyatında insan necə hazırlaşmalı, necə addım atmalıdır? Nəyə fikir verməlidir, nəyə önəm verməlidir? Məhz mən bir gənc olaraq sizin fikriniz mənim üçün önəmlidir. Çox gözəl, tələbəsən, belə pozitivsən. Bəs işgüzar insan olandan sonra, çünki iş həyatı ilə tələbəlik həyatı bir deyil. Əlbəttə. Necə olacaqsınız? Necə köhləyəcəksiniz özünüzü? Biraz köməkli edeyim. Yox, qoyun Əli özü cavab verir. Əli bəy özü cavab verəcək buna. Buyurun. Əlbəttə. Zənginizə görə təşəkkür edirik. Çox sağ olun. Buyurun. Zənginin tamaşaçıya da mən minnətdarlığımı bildirirəm. Eyni zamanda da qeyd etdiyi fikirlərə də öz hörmətimi qeyd edirəm. Amma bir şey deyim. Düzdür. Onu da qeyd edim ki, qismət talə deyilən bir şey də var. Hı-hı. Gələcək karyeraya əgər toxunuruqsa, insan düzdür, bəzən misal üçün elə olur ki, çalışır, əlindən gələni edir, amma bir də görürsünüz tutan ki, şansı gətirmir, belə Hı-hı. deyək. Amma bunda da, əgər belə hadisə baş verərsə də, yenə də nə həvəsdən düşmək, ya və yaxud da ki, pis enerjiyə köklənmək lazım deyil. Hı-hı. Həyatda ümumiyyətlə, geri çəkilmək lazım deyil. Həyat bir mübarizədir. Və ən böyük məktəb elə həyatın özüdür. Bəli. Həyat bir məktəbdir. O məktəbin sınaqlarından keçmək üçünsə nə lazımdır? Güclü iradə. Aha. Həqiqətən insanın yəni dözümlülük, səbir, ən böyük hövsələ və səbir və bir də bir şey deyim. İnsan özü özünün həkimi olmalıdır. Hı-hı. Kim 100 il yaşamasa günah onun özündədir. Həkim baba, onda belə bir sual verəcəm sizə ki, səhərə necə başlayırsınız ki, gününüz, yəni ki, bütün gənclərə şamil eləyirəm sualımı ki, gününüz çox pozitiv keçsin. Bir az sonra cavab verəcəksiniz, çünki mən sponsorumuzu təqdim eləməliyəm. Əgər xarici görünüşün buna təsiri varsa, bu təsiri də göstərən ən gözəl bizim əlimizdə olan silah Farmona kosmetik məhsullarıdır. Çünki Farmona kosmetik məhsullarından bəylər və xanımlar istifadə edə bilər. Touch Show-da hər zaman məsləhətlərimizi biz xanımlara verirdik. Fikirləşirdik ki, gün gələcək zəhlərimiz isə ən çox bizə gəlirdi bəylərimizdən. Fikirləşirdik ki, gün gələcək bəylər belə deyək də bizə hücum edəcək ki, heç bizim üçün məsləhətlər vermirsiniz. Yəni ki, baxımlı, yaraşıqlı olmamız üçün ona görə də biz olmasaq da Farmona kosmetik məhsulları sizi fikirləşib. Çünki, bax, bəylərin saçları tökülməyə başlayır. Bunun qarşısını ala bilmirlər. Hardasa deyirlər ki, irsidir, tökülməlidir, bəyik. Yəni, alan alıb allanıb, satan satıb pullanıb, belə deyək də daha bizim nəyimizə lazımdır. İnsan hər yaşda, hər zaman gözəl görsənməlidir. Gənc burada bizim operatorlarımız var ki, hamısı saçın tökülməsindən əziyyət çəkirlər. Diqqətləri məndədir. Fasilə arası qaçırlar. Sifariş etmək istəyirlər. Gənclər, diqqətli olun. Bax, burada xüsusi ampulalar və şampunlar var ki, alıb istifadə eləyə bilərsiniz. Əgər saçınız tökülmürsə, inşallah gələcəkdə töküləcək. Əgər bunu istəmirsinizsə, burada xüsusi şampunlardan istifadə edə bilərsiniz. Hansı ki, bitki tərkiblidir, malicəvi təsirə malikdir. Xüsusi saçlar üçün, kəpəkli saçlar, yağlı saçlar, quru saçlar üçün nəzərdə tutulub. Balzamlardan istifadə edə bilərsiniz. Boyalı saçlar, yəni təbii saçlar üçün çox gözəl balzamlarımız var. Bədən üçün gellər var, həmin gellərdən masaj vaxtı istifadə edə bilərsiniz. Çivzələr, bəylərin, Rəşid, üzündə çivzələr olur, əziyyət çəkirlər. Yəni, bunu aradan qaldırmaq üçün Farmona kosmetik məhsullarından alıb istifadə edə bilərsiniz. Çivzələrdən sonra yaranan ləkələr olur və ya başqa problemlər üzündən yaranmış problemləri aradan qaldırmaq üçün kremlərdən istifadə edə bilərsiniz. Ayaqda olan pis qoxunu aradan qaldırmaq üçün burada kremlər, xüsusi dezodorantlar var ki, deyilər bir ayaqqabını təkrar-təkrar geyinməyin. Əgər bizim geyimimiz bu ayaqqabını tələb eləyirsə, məcbur biz bunu geyinməliyik. Ondan sonra ayaqqabını mütləq təmizləmək lazımdır spirtlə. Sonra isə ayağınıza, bax, gözəl bu malicəvi kremi çəkirsiniz, bir vanna edirsiniz, kremi çəkirsiniz. Sonra isə dezodorantı çəkdikdən sonra ayağınızda qoxu qalmayacaq. Ayrı burada hansı nə qaldı, təqdim etmədik. Maskalar var. Üzü dərindən təmizləmək üçün toniklər var. Ondan sonra çəkmək üçün maskalar var. Maskaları yuduqdan sonra gecə-gündüz kremlər
bəziləri var. Hansı ki, gözün altında olan, üzdə olan, əldə olan qırışları hamarlayır və siz yaşınızdan, belə deyək, 10 yaş gənc görsənəcəksiniz. Bunun üçün isə çox vaxt itirməyə ehtiyac yoxdur. Üzə baxmaq üçün hər axşam yarım saat vaxtınız gedəcək ki, səhər təravətli, gözəl, dəriniz şəffaf olacaq. Mən bitdim. Yəni sifarişlərinizi vermək üçün telefon nömrələri xatırladacağam. 055 671 67 54 072 144 08 15 022 255 14 11. Farmona kosmetik məhsulları Polşa istehsalıdır. Azərbaycandakı rəsmi distributor isə AMC şirkətidir. Azərbaycanın bütün bölgəsinə çatdırılır, çatdırılması isə ödənişsizdir. Deyirlər, insanların ürəklərinə yol onların mədələrindən keçir. Mən də istəyirəm ki, qonaqlarımızda yaxşı əhval ruhiyyə yaratmaq üçün onlar üçün ləzzətli bir kokteyl hazırlayım. Kim suala yaxşı cavab versə, kokteyli ona verəcəm. Yəni, yerdə qalan heç kəsə verəsi deyiləm. Bir əziyyət çəkirəm burada, xeyir, deyilmi? Siz orada oturacaqsınız, yerinizdə rahat. Mən də burada keçib sizin üçün kokteyl hazırlayacağım. Vitamin tərkibli, hansı ki meyvələrdən ibarət, insanın əhval ruhiyyəsinə çox gözəl. Sabahın xeyir, Rəhman. Elə baxırsan ki, deyir, Rəhman, deyir, mən görəsən, hara düşmüşəm. Bura verilişdir, yoxsa cənnətdir, hə? Və insanlara çox gözəl təsir göstərəcək, həm də mənə qarşı çox gözəl bir təsir qalacaq ki, keçdi bizim üçün bir kokteyl hazırladı. Sual vermişdim, unutmamısınızsa. Sualımı unutmamısınız ki, onda davam eləyək sizinlə, mən də kokteylimizi hazırlayayım. Buyurun. Böyük məmniyyətlə. Tamaşaçımızın verdiyi icazənizlə suala da mən aydınlıq gətirmək istəyərdim. Belədir ki, deyir, gələcək kariyera ilə bağlı. İstəyərdim yoldaşlarımla da elə icazənizlə bir diskusiya aparardım ki, ümumiyyətlə, nəzərinizə çatdırım ki, hal-hazırda elədir ki, gənclərin dövrüdür, belə götürsək. Bəli. Önümüz açıqdır. Başda cənab prezident, yəni bizim dəstəyimizdir. Ümumiyyətlə, və bizim üçün belə böyük desək, bir şərait, gözəl bir şərait yaranır. Həqiqətən, hər cürə şərait. Yəni, plus da, bünövrə gənc vaxtından bünövrə qoyulur. Artıq tələbə bilir ki, gələcəkdə o nə olacaq? O tələbə vaxtı necədirsə də, yəni onun qarşısında məqsəd varsa, o tamaşaçıya mən belə bir sualına cavab verim ki, hər bir insanı istəyir tələbə olsun, istəyir adi insan, istəyir ki, müəllim, həkim, hər bir insanın məqsədi olmalıdır. Qarşına məqsəd qoy, o məqsədinə çatacaqsan. Çünki o məqsəd bir işıq kimi sənə görünəcək. Və yenə deyirəm, o yolda, o məqsədə doğru gedən yollarda sən büdürüyə bilərsən, manilər ola bilər, çətinliklər ola bilər. Çətinliklərə dəf etmək üçün hər bir gənc bunu bilməlidir, o sual verən gənc də. Məsələn, deyir, iş həyatında da belə ola bilərsiniz, əlbəttə. Hər bir şey insanın öz əlindədir. Belə olmaq üçün də ipucuları lazım idi ki. İpucularını deyirəm. Belə bir işdə də gənclikdəki o enerjili olmaq üçün nə edirsiniz? Dilin altına bir parça şəkər qoyursunuz. Yəni şirin dil. Şirin dil və təbəssüm. Şirin deyirlər, dilin ağ, şəkər ağ ölümdür, Aygün xanım. Deyirlər. Hayır, mən onu söz anlamında. Yəni elə şəkər yox. İndi tamaşaçılar zarafat elədim. Gənc, bilirsiniz necədir? Yəni dili şirin olanın, mehriban olan və təbəssümün açmadığı qapı yoxdur. Həmən gəncin də üzünə bütün qapılar açıq olacaq. Çox sağ olun. Siz dediniz zaman gənclərindir, ancaq bizim dövran hələ sürür. Biz siz niyə görə şərait yaratmışıq, siz ancaq danışmağa imkan vermirik. Buyurun. Aygün xanımın sözünə qüvvət olaraq mən bir şey qeyd edədim. Uşaqlıqda yəqin ki, hamımız bu hekayəni oxumuş olaraq və yaxud da ki, eşitmişik təbəssüm hekayəsini. İki dənə bal satan olur və birinin müştərisi ümumiyyətlə dolub daşır, növbə yaranır. Birində isə, halbuki ikisi də eyni qiymətə və eyni keyfiyyətdə bal təklif edir. Amma birinin müştərisi ümumiyyətlə olmur, o biri bal satan isə müştərisi, yenə deyirəm, növbələrlə olur. Hətta sifarişlər filan, yəni bunun səbəbini yaxınlaşır, soruşur o birisi, müştərisi olmayan və bu zaman qeyd edir ki, sirrin nədir? Nə edirsən ki, reklam mı edirsən və yaxud da ki, internetdə sifariş mi götürürsən? Nə edirsən ki, yəni sənin müştərilərin məndən çoxdur. Bu zaman deyir, mənim sirrim, bircə dənə sirrim var, o da təbəssüm. Təbəssüm. O birisi qaş qabaqlı, üz gözünü turşudaraq, gələn tamaşaçı ilə və yaxud da klient olsun, adicə alıcı olsun, müştəri olsun, fərqi yoxdur.
o müştəri ilə, o alıcı ilə qaşqabaqlı, agresiv cavab verəndə ikinci dəfə müştəri ora gəlmək istəmir. Baxın, xarici ölkələrdə satıcıları elə bir, onlara treyniklər keçirmək lazımdır. Ona görə də Azərbaycanda da bu var. İndi artıq itkidə inkişaf edir. Çünki satıcı bir dəfə alıcıya agresiv cavab verirsə, ikinci dəfə istəyir bal yox, nə satır satsın, ora yaxınlaşmaz. Amma sirkə satan adi bir satıcıya onun sirkəsi elə gedər ki, sanki baldır. Onu insanlar elə o təbəssümünə, o xoş sözünə ora yaxınlaşıb nəsə almaq istəyirlər. Bax, ona görə düz deyir, şirin dil, mehriban, təbəssüm, ümumiyyətlə təbəssüm ünsiyyətin açarıdır. Elə ən yaxşı olar ki, o günə necə başlamaq lazımdır. İlk yuxudan duranda mütləq gülmək lazımdır, gülümsəmək lazımdır. Bir də o, mən bayaq unutdum, qıcıqlandırıcı cavablara. Əgər gördünüz ki, sizə kimsə belə agresiv cavab verir və yaxud da sizə əsəbləşdirməyə çalışır, ən ağır cəza bilirsiniz nədir insana? İli yenə də gülümsəmək, gülümsəyərək cavab verməmək və sükutla qarşılamaq. Deyir, sükut qəlbləri parçalayır. Çünki sükut ən ağır cəza növüdür. Belə ola bilərsiniz, Rəhman bəy? Çox güzəl sual. Olaram, amma bir yəni, şey dediyim... Yəni sizi bir nəfər əsəbləşdirir. Siz də qarşında dayanırsınız həmin insanın qarşısında. Əsəbləşmək üçün bəli, mən də gülürəm. Əsəbləşdirir sizi, siz də baxıb gülürsünüz, əsəbdən gülürsünüz. Xeyr, yəni mən də ki, yəni qarşıdakı məni əsəbləşdirməyə çalışır ki, mən əsəbləşsəm o gülər. Yəni onun əhval-ruhiyyəsi düzəlir. Aha. Mən əsəbləşəndə. Əvəzində isə mən əsəbləşmirəm, daha da mən onun dediyini mən də görürəm ki, artıq o əsəbləşir ki, mən dedim o niyə əsəbləşmədi. Mən onun keyfini niyə poza bilmədim? Artıq onun özünün keyfi pozulur. Reaksiya vermir də artıq. Yəni bir şey də var ki, mən çox vaxt belə deyək, sözü zarafatda deyirəm. Sözün düzünü hamı zarafatda deyirlər. Nəyə görə? Çünki artıq sözünüzü bir gülümsəmədən belə deyək ki, sərt baxışla gəlib qarşıdakinə hər hansısa bir söz desə, onun həm xətrinə deyə bilər, artıq o da sizin arasında münaqişə baş verə bilər. Amma siz gülümsəyərək onu dedikdə artıq onun xətrinə deyir, görürsünüz ki, sonradan onun qəlbini almaq olur, könlünü almaq olur. Sonra gəlir deyirsən ki, zarafat elədim, yəni belə elə. Deyir, artıq o başa düşür ki, sən zarafat eləmişsən. Amma əslində siz o sözü də ki, ürəyinizə saxlamışsınız, deyirsiniz. Yəni sözünüz artıq sahibinə çatır, amma... Baxır necə çatır. Nə şişanı, nə kəvab belə. Yəni, belə eləmək olur. Deyirəm, o manqalı biraz sonra tüstüləyərik, çünki fasiləmiz var. Fasilədən sonra. Çox sağ olun. Bu arada elə bizim kokteylimiz də hazır oldu qonaqlarımız üçün. Ləzzətli bir dondurmalı belə deyə kokteyl hazırladım. Hansı ki tərkibində 100 qram dondurma,
150 gram süd, ancaq süd belə dəyişə bilər. Bilirik ki, kokteyllər artıq bizim qonaqlarımızın sayı üçün nəzərdə tutulur. Və 2 ədəd banandan istifadə etdik. Bunların hamısını əlavə etdik blendera. Əgər zövqə görə istəsəz, sevirsinizsə, biraz da darçın əlavə edə bilərsiniz. Çünki darçın ora həm xüsusi dad verəcək, həm də ətir verəcəkdir. Və ləzzətli bizim kokteyllərimiz hazır oldu. Hansı ki, indi inşallah aparıb qonaqlarımıza çatdıracam bu kokteylləri. Sizcə gələ biləcəm, yoxsa yox. Bəylər görmüşük həmişə xanımlara hardasa kömək eləyər. Bugün bizim bəylərimiz yerlərindən tərpənmədilər. Yaxşı, özüm gələrəm. Buyurun siz, Rəhman, əlini at, xahiş edirəm, zəhmət olmasa. Ən azından padnosu götürə bilərdi ki, mən bu cür dayanmayım. Tək özünə götürdün, hə? İndi mən bura qədər gətirmişəm, buradan sonrasını artıq sizə etibar eləyirəm. Bugün isə biz günə necə başlamaq lazımdır ki, sabaha necə başlamaq lazımdır ki, mükəmməl bir gün keçirək. Bunun üçün ipucuları veririk. Bir az sonra biz gənclərimiz cavab verəcək. Görək, onlar yuxudan oyanan kimi ilk işləri nə olur ki, belə pozitiv olurlar. Ancaq mən indi istəyirəm sponsorumuzu təqdim edeyim. Çünki bizim sponsorumuz hər kəs üçün vacib olan bir şeydir ki, hər kəs gözəl görsənmək istəyir. İşindən, məsləyindən, yaşından asılı olmayaraq, hər yaşda gözəl görünmək istəyirsinizsə, sizin seçiminiz Farmona kosmetik məhsulları olmalıdır. Çünki Farmona kosmetik məhsulları bitki tərkiblidir, həm də malicəvi təsirə malikdir. 40 yaşında siz əgər bu kosmetikalardan istifadə etmiş olsa, siz hardasa bir 15 yaş gənc görsənə bilərsiniz. Ona görə də seçiminiz nə olmalıdır? Seçiminiz Farmona kosmetik məhsulları olmalıdır. Tərkibində isə saçın tökülməsinin qarşısını almaq üçün ampulalar və xüsusi şampunlar var. Kəpəkli saçlar, quru saçlar, yağlı saçlar üçün balzamlar, şampunlar əldə edə bilərsiniz. Üzü dərindən təmizləmək üçün toniklər, toniklərdən sonra çəkmək üçün maskalar. Maskaları yuduqdan sonra isə burada gecə-gündüz kremləri var ki, hansı ki gözaltı qırışlara, əldə olan qırışlara, üzdə olan qırışlara dərindən təsir göstərir və nə qədər də dərin qırışlar olsa, onları aradan qaldırır. Üzdə olan ləkələrə mükəmməl təsir göstərir ki, artıq o ləkələrdən bir dəfəlik canımızı qurtarırıq. Yəni, qayıtmamaq şərti ilə bu ləkələri müalicə edirik. Ayaqda olan pis qoxuları müalicə etmək üçün dezodorantlarımız və kremlərimiz var. Əgər masaj etdirirsinizsə, bax, burada olan gellərdən və kremlərdən istifadə edə bilərsiniz. Əldə etmək üçünsə, bu nömrələr vasitəsilə əlaqə saxlaya bilərsiniz. Azərbaycanın bütün bölgəsinə çatdırılır, çatdırılması isə ödənişsizdir. 055-671-67-54, 070-244-08-15, 022-255-14-11. Kokteylimizin dadına baxmadınız? Çox ləzzətlidir. Aygün xanım, deyirəm ki, nəsə, kokteyllə bağlı fikriniz var, yoxsa çünki mən bununla ikinci dəfədir ki, üçüncü dəfədir ki, uşaqlara sual verirəm, cavab vermirik, ikimiz danışırıq. Ürəkləri doludur, bir də belə bir fürsət əllərinə düşməyəcəklər ki, gəlib ürəklərini boşaltsınlar. Deyirəm, qoy bugün onlar ürəklərini boşaltsınlar, çünki onların fikrini alaq ki, siz məsləhətlərinizi verəsiniz, siz onların fikirlərini dəyərləndirəsiniz. Olar mı? Olar. Buyurun. Səhər tezdən oyanan kimi 128-ci dəfədir ki, təkrar edirəm. Günə necə başlayırsınız? İlk işiniz nə olur ki? Yəni ki, pozitiv olasınız. Əli? Yəni, necə başlamışsınız? Məsələn, günə, bugün onları... Dəfə Rəhmandan başlayın. İlk işiniz, yəni ilk işiniz. Bəli, biz haradasa veriş başlayanda haradasa dediniz. Ancaq ilk işiniz, yəni ki, nə olur? Yerinizdən qalxdınız. Məndə normalda gecədən gələn SMS-ləri oxumaq olur telefonda. Ən birinci... O yataqda olan söhbətdir artıq, heç qalxmamışım. O telefondakı əgər yüksəldicilər varsa, deməli, o proses də yataqda getməlidir. Oyandıqdan durdu. Siz artıq tənbəlliyə doğru gedirsiniz, buyurun. Yoxdan oyandıqdan sonra isə artıq, belə deyək, tələbə yollaşlarına zəng olunur. Yəni, kim haradadır, nə vaxt, kim hara gedir. Bizdə, məsəl üçün, təşkilat var, Universitet Tələbə Gənclər Təşkilatı. Orada artıq bir gün öncədən iş bölgüsü olunur, artıq səhər-səhərdən bir də yoxlama aparılır ki, kim hansı işin arxasında gedib. Yəni, ona görə də ki, məhz axşamdan biz iş bölgüsünü edirik, səhər vuru hərə bir işin arxasında gedir. Yenə də səhər, bayaq da Aygün xanım da dedi, səhər-səhər yemək yeməmək. Yemək yemədən durub
qaçırıq, hər kəs öz işinin arxasında universitetə, dərsə, dərsdən çıxdığınızda öz məsələn layihələrimizi hazırlayırıq. Sonra axşama qədər də onun üstündə çalışıb, heç bir gənək qida qəbul etmədən axşam saat 9-a qədər, 7-yə qədər belə. Artıq saat... Aç qalırsınız o vaxtda saata qədər. Ona görə qastritə mədə tələbə xəstəliyi. Yəni bəli. Bayaq da Ayın xanım dedi ki, axşam saat 7-dən sonra yemək yemək olmaz. Mən bir şey deyim ki, artıq mən gün ərzində 4 dəfə yemək yeyirəm. Məhz bu 4 yeməyin 4-ü axşam saat 7-dən sonraya düşür. Deməli 7-də səhər yemək olur. Axşam 7-də. 9-da nahar olur. Günorta yeməyi. 12-də də axşam. 12-də də şam yeməyi artıq yeyirsiniz. Bəli, hər dəfə saat 1-2 də biraz. Yaxşı, bəs insan deyirlər ki, səhər-səhər yaxşı yeməlidir ki, çünki gün ərzində biz artıq onu yandırırıq. Yəni iş fəaliyyətimizdə biz onu yandırırıq. Bəs bu cür, yəni gəncsiniz, bəli, hələ ki enerjiniz çoxdur. Ən azından hardasa bu qədər işin arxasınca qaçanda biraz da oturduğunuz vaxt olar, hə? Gün ərzində isə yarım saat. Yarım saat əyləşirsiniz. Yarım saat müddətində siz heç acılıq hiss eləmirsiniz. Çünki ac olanda insan həm əsəb olur, həm də doğrudan da o qədər səhər yeməməyi, məsəl üçün mən də deyirəm ki, mən də yemirəm. Belə götürək də, mən də o insanlardanam ki, səhər yeməyi yemirəm. Ancaq günün ortaya doğru, ən azından az da olsa bir şeylər yeməsəm, artıq mənim gücüm qalmır. Çünki bütün gücümü burada verirəm. Gün ortadan sonra sabaha hazırlaşmaq üçünsə, bir az nəysə bir şey yeməliyəm ki, o gücü özümdə toplayım. Ancaq siz belə etmirsiniz. Nə qədər gedə bilərsiniz bu cür? Heç bunu fikirləşmisiniz, papağınızı qabağınıza qoyub. Yo, belə deyim ki, yəni doğrudan da heç yada düşmür. Nəyə görə? Çünki dedi ki, kollektivin əhatəsi böyük təsir göstərir. Əhatə ətrafınızda olanlar böyük təsir göstərir. Yəni bizdə bir kollektiv var, komanda var. Yəni səhərdən axşama qədər bir yerdə olduq. Bəli, belə deyək. Yəni səhərdən axşama kimi biz belə oluruq. Ancaq iş axşam evə getdikdən sonra isə yenə yeməyi yeyirik. Axşam yenə telefonla zəhləşirik ki, falan kəs kim nə sabah universitetə getdikdən sonra, dərsdən sonra kim nə qarır? İşimizi bölürük yenə də. Həm belə bir şey də deyim ki, həm vaxt olsa da çox bəzən vaxt olur. Amma artıq adət halını aldıq. Bəli. Rejimə düşdüyümüzə görə artıq yəni adət halını alıb, yemək yeməməkdir. Yəni ancaq əyləncə. Gecə ilə gündüzün yerini dəyişirsən. Aha. Yəni. Bax indi Rəhmanın söylədikləri çox pis vərdişlərdir. Bəli, işdə aktivdir, ancaq sağlamlığını düşünmür. Yəni bu vərdişlər bizə aid deyil. Yəni pis vərdişləri deyirik, indi görək kim yaxşı vərdişini deyəcək, tam səmimi olduğunu deyir. Nurlan, bəs sizdə necədir? İlk işiniz nə olur? Çox gözəl gəlmişdi. Elə o telefon söhbətində artıq dayanmaq lazım idi. Çünki saat 7-yə qədər ac qalmaq doğrudan da motordur da, insan işləyir. Yəni o motora da yağ lazımdır. Əgər yağ vurmuruqsa, nə vaxtsa bir vaxt dayanacaq, sınacaq. Belə deyək. Buyurun. Təbii ki, tələbələrin çoxu evlərindən uzaq düşdükləri üçün, oğlanlar kərələrdə qaldığı üçün səhər-səhər oğlanlarımızın əksəriyyətində aclıq problemi var ki, səhər-səhər dərs yuxudan qalxır, kimdir səhər-səhər özümə çay qoyan, yemək düzəldən, yemək yeyəndir, insta gəlir, insta nəsə yeyərəm. İnsta nəsə yeməyə vaxtı olmur, mən özümə götürürəm ki, mən səhər-səhər yuxudan qalxanda yemək yeməyə keyfim olmur, çünki hər gün yemək yeməmiş çıxıram. Və insta gəldim, qrup nümayəndəsiyəm, uşaqlarla danışmalıyam, uşaqları dərsə çağırmalıyam, hamı dərsdə olmalıdır. Aha. Başım buna qarışır, uşaqlar dərsə gəldikdən sonra jurnalla maraqlanır, jurnalın arxasında git, dərsin vaxtı qutardı, mən yemək yeməmişim günorta. Günortadan sonra uşaqlarla çıxırıq, bir şəhərə çıx gəzək, saat oldu 5, mən yemək yeməmişim hələ. Saat 5-dən sonra yemək yeyirəm və bu da ki, təbii ki, qaydada. Mədə xəstəliyi deyildi, düzdür ki, bu problem məndə biri bundan qabaq yarandı. Və ondan sonra mən başladım ki, sərsə yemək yemək lazım imiş. Başıma gələndən sonra başa düşdüm. Bəlkə siz bir söz edin ki, hamı nə tər sərsər gülə bilər. Biz Rəhmanla tanışıq, mən əhval ölkəm pis olanda Rəhmanın qabağına çıxıb onun pis enerji verə bilərəm. Amma çalışırıq ki, Rəhmanla mən deyək bir təşkilatdayıq və Rəhmanla mən həmişə bir yerdə olanda uşaqların hamısı gülür. Çünki ikimiz də müsbət enerji verməyə çalışırıq. Halbuki nə qədər də əhvalınız pis olsa onu ətrafınızdakı insanlara keçirmirsiniz, hə? Bəli, əlbəttə. Aramızda olan ən səmimi söhbətlər belə ətrafda gülüşə səbəb olur. Yəni, hətta bizim, belə deyək, səhər-səhər gəlmişik, kollektiv arasında, uşaqlar arasında bizim elə salamlaşıb görüşməyimiz belə uşaqların gülməsi səbəb olur. Necə salamlaşırsınız ki? Mənimlə elə salamlaşmadınız. Yəni, biz nə dedik? Yəni, zarafat eləyirsiniz. Bəli, orada artıq zarafat eləyərik, elə, yəni söhbət eləyirik ki, artıq ətrafda gülüşə səbəb olur. Belə deyək də, oha var deyir, dağa qaldırar.
oha var, endirer. Yere endirer, belə deyək. Yəni, siz de elə ateşli gözəl salam verirsiniz ki, doğrudan insanın bütün əhvalına müsbət təsir göstərir. Bir növ özləri də bilmədən motivasiya eləmiş olurlar uşaqlar. O çox gözəl əlamətdir. Biz siz nəyə görə? İnsan əgər əhval ruhiyyəsi yoxdursa, onu kənarına niyə keçirməlidir? Tədricən biz görəcəyik ki, bizim özümüzün əhvalımız da dəyişdi. O çox yaxşı əlamətdir. Bəs sizdə necədir? Əli, buyurun. Demək olar ki, elə... Günə başlamaq, siz günə də aç qalırsınız. Görsənmir. Heç aç qalan oxşamırsınız. Yenə Rəhman dedi, inandırıcıdır. Nurlan başladığına görə yavaş-yavaş düzəlir. Ancaq siz belə maşallah olsun, enerji verib, enerji də yığana bənziyirsiniz. Düzdür. Bir şey deyim ki, heç nə olmasa da, heç olmasa şirni ilə çay, yəni səhər mütləqdir. Səhər yeməyi mənim özümdə. Yəni siz açıq, səmimi danışırıq, etiraf edəcəm. Səhər yeməyi ümumiyyətlə yeyən deyiləm. Niyə? Vaxtınız mı qalmır? Nədən? Çünki mən söylədim axı, səhər-səhər oyandıqda gördüyünüz ilk işiniz nədir? Əgər siz səhər-səhər oyananda qaça-qaça evdən çıxıb gedirsinizsə, mənim səhər bayaq dediyimə gəlib çıxırıqsa, yəni vaxt qalmır. Yəni baxırsınız saata 5 dəqiqədə yatıb, 3 dəqiqədə yatıb. Artıq siz niyə görə? Bizim yavaş-yavaş əzalarımızı oyatmağa vaxtımız qalmır. Biri var oyanaq, əlimizi tərpədək, ayağımızı tərpədək, yəni biraz rahatlanaq, duraq. Biri də var ki, sağda baxaq, 5 dəqiqə yataq, yerimizdən sıçrayıb qalxaq. Bunun fərqi çoxdur. Buyurun. Belə deyək də, ümumiyyətlə, düzdür, qış mövsümdə biraz azaltmış, amma pis vərdişimi, dırnaqarası pis vərdişimi. Mən ümumiyyətlə, mən vaxtımı ən çox alan hamam otağıdır. Özümü hazırlaşmağım və duş almağım. Bir insan ki, saat yarım duşda olur, artıq, yenə deyirəm, kifayət qədər vaxtımı alır. Və bunun özü də, yenə deyirəm, və artıq səhər yeməyinə vaxt ayıra bilmirəm. Hazırlaşmağım, bir sözlə hazırlaşmağım, geyimim, tutam ki, da indi məlum məsələ ayaqqabını təmizləməkdir, özümə bir çəki düzən verməkdir. Bunların hamısı saçdır filandır, gəlir artıq bütün vaxtımı alır demək olar ki və səhər yeməyinə də vaxt qalmır. Və artıq məktəb vaxtından buna adət etmişəm. Düzdür, mənfi adətdir, həqiqətən. Bilirsiniz, mənfi müsbət yox, bilirsiniz necədir? Üç gəncin fikrinə də qulaq astım. Olar mən bir fikir bildirim, üzr istəyirəm, sonra siz deyəsiniz. Yəni, gənclər gördünüz də, haradasa dedi ki, təşkilatlara qaçırıq, yəni o işimizin arxasınca, ancaq əli özü ilə oynayır, belə deyək. Çünki o, universitetə bayaq mən söylədim, söhbətə gəldik, çatdıq mı? Məktəb illərindən sevgi üçün gedibdir. Bu insan kimin üçünsə gedibdir. Yəni ki, xanımlar məni gözəl görsün. Əla, buyurun. Bilirsiniz, üç gəncin üçün də fikrinə qulaq astım. İnsan mənfi adət deyil. İnsan nəyə adət edirsə, o onda vərdiş əmələ gəlir. Əgər səhər yeməyi bir insan yeməyibsə, yiyə bilmir. Onun və yaxud da bir insan tutaq ki, aktiv həyat edə bilməyibsə, o aktiv həyatı ona alışdırmaq lazımdır. Biz bayaqdan deyirik ki, pozitiv olun, təbəssüm edin, gülümsəyin, günə gözəl başlayın. Amma elə insanlar var ki, onlar gülə bilmir, doğrudan Tacirə xanım, daxildən gəlmir. Yəni, tək enerji azlığı deyil. Həmən insanda ümumiyyətlə təbəssüm deyə bir şey olmur. Və yaxud da agresiv olurlar, ünsiyyət qura bilmirlər. Belə problemli, fərqi yoxdur. Kimsə saat yarım banyo qəbul edirsə, kimsə gülə bilmirsə, kimlərsə, nələrsə pis deyirlər, mənfi alışqanlıqları varsa da, Gəncə şəhərində bilirsiniz. İsmət Qayıbov 9-1. Biz psixologum, psixoloji diagnostik mərkəz açmışıq. Buyurub müraciət eləyə bilərlər. Yəni, orada hər cür məsləhətlər verilir. Ona görə səhərə necə başlamaq lazımdır, o barədə də məlumat almaq istəyirlərsə, buyurub müraciət edə bilərlər. İnşallah, gedənlər gedər, sizinlə əlaqə saxlayar. Ancaq biz sizi dəvət etmişik ki, o məsləhətləri bax burada, Touch Show-da, bizə ayrılan bu iki saat müddətində alaq. Buyurun, çünki, tamaşaçı sualları varsa. Hər kəsin, məsəl üçün, mənfi, məsəl üçün, vərdişləri olur. Sadəcə, yəni insan dəyişə bilər, söhbət bundan gedir. Dəyişmək üçünsə, ipucuları lazımdır. İnsan özünü kökləməlidir. Buna təsir etmək üçün də bizə bir məsləhət lazımdır. Məsləhət vermək üçün sizi dəvət etmişik. Mənə elə gəlir ki, müzakirələrimiz uzun getdi, əlinin ürəyi doludur, ancaq bunun hamısı bizim fasiləmizdən sonra olacaq. Fasiləmiz var.
Əziz xanımlar və bəylər, diqqət ekrana. Yəqin ki, ola bilər ki, belə deyək, sonradan qoşulmuş bizim tamaşaçılarımız var ki, onların da nəzərinə çatdıraq ki, Farmona kosmetik məhsullarından istifadə etmiş olsa siz daim gözəl olacaqsınız. Sadəcə biraz diqqət yetirmək lazımdır. Diqqət yetirmək üçünsə əldə ediləcək bax Farmona kosmetik məhsulları var. Tərkibində isə saçın tökülməsinin qarşısını almaq üçün ampulalar, şampunlar var. Quru saçlar, kəpəkli saçlar, yağlı saçlar üçün şampunlar və balzamlar əldə edə bilərsiniz. Üzü dərindən təmizləmək üçün, dərini müalicə etmək üçün burada toniklər, maskalar var ki, ondan sonra istifadə etmək üçün, qırışları aradan qaldırmaq üçün gecə-gündüz kremləri var. Gözaltı, əldə, üzdə olan qırışları hamarlaşdırmaq üçün bitki tərkibli kremlər əldə edə bilərsiniz. Ayaqda olan pis qoxunu aradan qaldırmaq üçün, tamamilə yox etmək üçün dezodorantlar və gellərdən istifadə edə bilərsiniz. Masaj etdirmək üçün gellər və kremlərimiz var. Üzdə olan problemləri aradan qaldırmaq üçün, çivzələri, ləkələri tamamilə yox etmək üçün siz Farmona kosmetik məhsullarından mütləq istifadə etməlisiniz. Polşa istehsalıdır. Azərbaycandakı rəsmi distributor isə AMS şirkətidir. Azərbaycanın bütün bölgəsi çatdırılır, çatdırılması isə ödənişsizdir. İndi telefon nömrələrini xatırladacağım. Zəhv vurun, sifarişlərinizi edin. 055-671-67-54, 072-144-08-15, 022-255-14-11. Əli, sizin deyəsən sualınız var idi, səhv eləmirəmsə, yoxsa unutdunuz, kokteyli içmədiniz? Elə bildim, içdiniz deyəcəydim, kokteyli içdiniz, sualı unutdunuz. Aygün xanıma nəsə demək istəyirdiniz, yoxsa necə? Həm Aygün xanıma sualım var idi. Bəli. Həm də ki, bir yoldaşım, misal üçün, elə bayaq diskusiya edərkən dedi, səhər başlayarkən, misal üçün, bəzi bizim inançlarımız var, tutalım ki, güzgünü qırıb elə gəlib, güzgü sındırıbdı. Və düşünür ki, misal üçün, bu onun işində mənfiliyini və yaxud da ki, hər hansı bir bədbəxtçiliyini mi göstərəcəkdir? Və mən Aygün xanıma nəyə görə sual verərdim ki, bu belə bir sual var ki, insanlar bunu özünə dərd etsinmi, bu inançlarla yaşasınmı? Çünki nəyə görə? Bunların hamısı psixolojidir. İnsan öz-özünə desə ki, mənim başım ağrıyır, başım ağrıyacaq və yaxud da ki, oy, necə də hər şey pisdir və yaxud da ki, hava mənfidir, özünə mənfini çəkir. Və istər-istəməz insanda bir fobiya əmələ gəlir. Mən yenə deyirəm, insanlar var ki, stereotiplərlə yaşayır. Mən sadəcə gənclərə, misal üçün, bayaqki zəng edən tamaşaçımıza da, ümumiyyətlə, ətrafındakı gənclərə də bir məsləhətim var. Stereotiplərdən, bütün fobiyalardan uzaq durun. Çünki yenə deyirəm, əgər, misal üçün, geyimin özündə bir insana əgər geyim rahatdırsa və yenə deyirəm, heç də, misal üçün, də 3-4 nəfər təbii ki, güvəndiyi birisi, misal üçün, bu evdən ola bilər, yoldaşı ola bilər, soruşursa və necə deyirlər, da artıq müsbət fikrini alıbdırsa və özünü rahat hiss edirsə, artıq ətrafdakıların fikri önəmli deyil. Çünki insanı, yenə deyirəm, əsas gözəl göstərmək, gözəllik də önəmlidir müəyyən dərəcədə. Amma əsas rahat və insana yaraşan bir geyim olmalıdır, rahatçılıq olmalıdır. İstər ayaqqabı, istər geyim cəhətdə. Və yenə deyirəm, bir fikrimi Aygün xanımdan onu soruşmaq istəyərdim ki, bunu yəni nə dərəcədə düzgündür ki, insan özünə problem yaratsın, misal üçün... Bəzi inançlara görə. Bəli, bəli, misal üçün... Yuxumu qarışdırmışam, yuxumunda nə isə yaxşı bir şey görməmişəm səhər, oyandıqda, yəni elə bir işin üstünə gedirəm ki... O həll olmalıdır. Mənim həyatım belə deyətdə, gələcək kariyeram ondan asılıdır. Düşdü güzgüsündə. Ya bir nəfər qonşu qarşıma çıxdı, ay salın, qara pişik söhbəti. Yəni, çıxdı, əhvalım pozuldu. Bir şey demək istəyirəm ki, o güzgü qırılmaq məsələsi məndə olub. Səhər-səhər həqiqətən də çox yuxulu çıxdım evdən və evdən çıxanda çaşıb əynimə, ayağıma daha doğrusu, ayaqqabı əvəzinə sport ayaqqabı giymişdim, elə isə krasovka giymişdim. Sonra yola çıxanda sonra fikir verdim ki, nəsə üstümdə həmişəki olmayan bir rahatlıq var. Ayaqlarıma baxanda gördüm ki, ayaqqabını səhv geymişəm. Evə gəldim, ayaqqabın davanını yavaşca çıxardıb belə atanda təsadüfən getdi divardakı şüşəyə dəydi, qırıldı. Onu demək istəyirəm ki, Əli sözünə qüvvət ki, bir şey deyim, mən belə bu inanclara çox elə inanmıram, ay güzgü qırılmaqdır, nəmi qara pişik keçməsidir, həqiqətən ona inanmıram, çünki nəyə görə? Artıq sən evdən çıxanda o güzgün qırılması sən çöldə olan işlərinə bir
problem yaratmır. Quruldu da. Quruldu da, yani ola bilər, başka şey de ola bilər. Uğursuzluq oldu, yani alındı, belə bir oldu. Bir para insanlarımız həm dedi ki, dərd edir, işim, səhər 800 gün qırdı, ya qalana kimsə çıxdı, gedir iş üstə, həmən iş alınmır. Həmən əqiqə bir bəhanəmiz var. Fankes qalama çıxdı, mənim bu işim ona görə alınmadı. Tək səbir gəldi. O geldi. Ya təsəvvür geldi ona göre. Axar suyun üstüne geçsem de bu bulaq quruyacaq söhbəti. Mesela maaş almalsan bu günleri. Yaralı yerimiz. Evden çıxdı nesə bir problem getdin. Ola bir de nesə bankda mı texniki səhv oldu ya da ki maaş bir gün geç keçdi. Və salam. Bütün problemlerin günahkarı evdeki güzgüdür. Hı. Yani evden çıkmışam sərdə, gözü bu günlərin maaşım keçəcəydi, yoldan gedəndə mən yerdən xeyli miqdarda pul tapardım. Sonra mən işe getdikdən sonra mənə vəzifəm artmalı idi, belə bir şey. Yani bütün günahları atırıq məhz güzgün boynuna. Çox gözəl, Əli sual verdi, əvvəl sualın cavabını özü verdi, sonra da siz çox ətraflı yəni ki, fikrinizi bildirdiniz. Aygün xanım indi münasibətlərdə bildirər, gənclərin bu fikirdə olmağı çox gözəldir. Ancaq bəzi inanclar var ki, o elə bir ki, keçmişdə qalıb, yəni indiki gənclər üçün fərq eləmir, indiki gənclərin o qədər işi gücü çoxdur ki, indi əvvəllər də olub, yəni bunlara heç fikir vermirlər, yəni baxın, boş verib keçirlər. Maraqlı nə idi? Özləri sual verdi, özləri də cavab verdi. Ətraflı cavab verdilər. Amma mən ümumiyyətlə televiziya tamaşaçıları bizə baxırlar. İnaclar, qorxular, fobiyalar. Bilirsiniz necədir? İnsan nəyə inanırsa, odur. İnsan nəyi düşünürsə, təsir əks təsirə bərabərdir. Hər zaman söyləyirəm. İnsan nədən qorxur, başına gəlir. Ona görə qara pişikdən qorxmaq lazım deyil. Ona görə bəzən yuxu görürlər. Açırlar internetə yuxu yazmalar. Hə, orada bir pis şey gördü. Qətiyyən bu düzgün deyil. Və yaxud da bugün astroloji xəbərlər gedir. Bugün filan kəs kazeroqlar üçün uğursuz bir gündür. Qətiyyən düzgün deyil. Bilirsiniz necə? Düzgün olanı odur ki, artık, insan özünü elə köhləyə bilər. Bəli, aha, psixoloji təsir edir. Birbaşa psixoloji təsirdir. Həmin insanın psixologiyasına təsir edir. Çünki niyə? Baxın, bir insanın qarşısından qara pişik keçəndə artıq insan beynində formalaşdırır. O getdiyi yerə gidənə qədər artıq düşünür ki, qara pişik keçdi, 100% məndə alınmayacaq. Əgər bir insan bunu dedisə də alınmayacaq, o qara pişiklik deyil. Artıq o onun beynində formalaşdırdı. Yəni, ona görə alınmır. Yoxsa yuxu pis gördüm, güzgü sındı, qarşımdan kimsə çıxdı, qətiyyən. Amma belə ki, mən hər zaman deyirəm, nəfəs. Nəfəs var, göz var. Yəni, göz yetirmə nəfəs. Artıq alimlər də bunu sübut ediblər ki, nəzər yetirmə. Düzdür, bu, bugünkü mövzumuza aid deyil. Amma yenə də qeyd edək. Çünki bunlar xaric, bütün inançlardansa da ən gözəl elə Allaha inanmaq, özünə inanmaq, özünə güvənmək ən gözəl şey və hər hansı bir hadisə olanda da, yenə də söylüyorum, pis hadisə olsa belə, özün özündə düşünməlisən, hər şey yaxşı olacaq, bugün mənim üçün uğurlu olacaq. Belə şeylər boş şeydir. Çox gözəl. İnançları qoyaq kənara, çünki inançlara özümüzü köhləyə bilərik. Bəli, yuxudan isə. Yuxudan çox yaxşı oyana bilərik. Bəli. Haradasa özümüzü köhləyə bilərik. Elə qapıdan çıxdığımız vaxtı, yəni evdə, ailədə elə bir problem ola bilər ki, onlar bizə mənfi təsir göstərə bilər. Gedirik işə. Yəni işdə də ki, kollektiv içərisində işləyirik, bizim də əhval ruhiyyədə olmağımız mütləqdir. Yəni, həm öz işimiz üçün, həm də ətrafımız üçün. İnsan gərək tək özünü fikirləşməsin. Tək özümüzü fikirləşiriksə, onda mən fikirləşirəm ki, insanlıqdan geri qalmış ola bilər, bir məxluq ola bilərik. Bax, bu evdə olan problemləri biz necə elə qapının arxasında qoyaq? Bu demək deyil ki, biz onları nəzərə almayaq. Sadəcə oldu, bax, burada da qoyaq, bitdi. Çıxdıq, başqa bir insan olaq. Özümüzü buna necə köhləyək? Baxın, insan hər bir şeyə qadirdir. İnsan necə ki, beyni kompüterdir. Hər bir kompüterdə karzina var. Nə ki, sənə aid deyil, sənə lazım deyil. Sənə və yaxud da tutaq ki, virusdur. Udayət edirsən, gedir. İnsan da öz beynində, ailədə, evdə olan problemləri beynində format edib udayət verməlidir. İş yerinə o problemləri,
o əsəbiliyi, o qaşqabaqlığı daşımamalıdır. Və yaxud da işdə olan hadisələri həmin insan, onun da ipuclarını deyəcəm necə eləsin. Yəni, əsas o psixoloji yönüdür də. Və tutaq ki, işdə nəsə bir hadisələr oldu. Rəhbər, belə deyək rəhbər də, gördüyünü deyil, eşitdiyini çağırır, sənə çatdırır. Belə ki, yəni ki, kimsə başqa bir söz deyir, yəni görmür, yəni onu izləmir və başlayır agresiyasını bildirməyə. Tökməyə. Bu da sənə də, bəli, bəs bu halda yəni. Bu halda, yenə təkrar edirəm, insan işdə olanda işdəki problemləri evə daşımamalıdır. İstəyir rəhbər işçi olsun, adi işçi olsun, fərq etmir. Və evdə olan problemləri daşımamalıdır. Amma psixoloji cəhətdən tutaq ki, işdə artıq bu yüklənmiş, gərgin haldadır. Yaxşı olar ki, işdən evə piyada getsin bir. Və yol boyu artıq o işdəki o aqressiyanı tökmək üçün evə uşaqların üzərinə və yaxud da bəydirsə də xanımının, xanımdırsa bəyinlə konflikt olmamaq üçün aralarında münasibət pozulmaması üçün nə etməlidir? İlk növbədə yaxşı olar ki, piyada biraz, əgər uzaqda olursa, piyada yol getsin. Yox, yaxında olursa da yenə də piyada getməyi daha məsləhətdir. Necə? O yol boyu, bayaq dediyim kimi, o yoldakı ağaçları, çiçəkləri, onlara bir-bir baxıb sevinməlidir, gülümsəməlidir. Bilirsiniz, biz özümüz hiss etmədən hər hansı bir çiçəyə baxanda elə insan var, məsələn, ağ çiçəyə baxır bu güllərə, enerji almır doğrudan. Amma bütün insanlar lazımdır ki, çiçəklərə baxıb enerji alsın. Və yaxud da hər hansı bir ağaca, və yaxud da təmiz havada özü-özünü, tam aqressiyasını, yorğunluğunu, o pis auranı, enerjini qoydu təmiz havada çöldə, ondan sonra içəri girəndə, mütləq qapını döyəndə, yenə təkrar edirəm, elə insanlar var, ruhən güclü deyillər, yəni bacarmırlar. Amma yenə də həmin insanlara aiddir bu, sonuncu dediyim ipucu. Qapını açan anında kim açsa, ilk təbəssümlə, axşamınız xeyir və yaxud da günortanız xeyir, mən gəldim. Yəni, baxın, çünki... Əsəbi olduğumuz halda necə gülümsəyə bilərik? Onu deyirəm, Amerikanlarda... Onlar çox soyuqqanlı bir millət. Yəni, onlar heç vaxt, Azərbaycan xalqında belə bir mentalitet var. Mən xoşbəxtəm, sən mən gülə bilərəm. Bizdə doğrudan da belədir. Amma Amerikada 99% əhali heç bir ürəkdən gülmür. Onlar hamısı süni təbəssüm. Yola verirlər, hə? Bəli, belə, süni təbəssüm ki, qarşısındakı insan da sənə artıq o enerjilidir. O enerjisini ötürür. İki qarşılıqlı enerji, müsbət mənfi. Və başlayır burada, gözəl bir aura əmələ gəlir. Yəni, süni gülüşdən daxilə təbii gülüş ötürülür və insanın əhval ruhiyyəsi düzəlir. Ona görə, yenə təkrar edirəm, insan problemləri, ümumiyyətlə, böyük problemləri kiçik etmək lazımdır. Problemləri böyütmək olmaz. Çünki nəyi necə düşünürsənsə elə olur. İnsan gərək evdən səhər günə başlanmamışdan əvvəl deməlidir. Mən bugün nə istəyirəm? Mənim bugün nələr olacaq? O artıq bilməlidir. Məni başa düşürsünüz. Ən azından proqramlaşdırılmalıdır. Tam bilirsiniz, elə insanlar var, bu fərdidir. Elə insan var, plan tutanda, proqramlaşdırılanda, sadı, baxır, sadı olanda onlar rahatsız olur. Elə, yəni, bu biraz ruhla fərqlənir də. Amma hər insan nə edəcək bugün, günə necə başlayacaq və necə başlasa, necə olar, bunları bilməlidir. Bu vərdişlərdən ən əsası hansıdır? Birinci, pozitiv, bir. Mən üzr istəyirəm, Aygün xanım, çox bir. Pozitiv bir gəncimiz olduğuna görə mən istəyirəm ki, həmin vərdişləri desin, sonra siz münasibətinizi bildirəsiniz. Bir insanda ən əsas mükəmməl gün keçirmək üçün hansı vərdişlər olmalıdır? Ki, hətta ətraf mühit bizə təsir göstərməsin. Biz hava ilə bağlı, yəni dedik, ancaq davam eləmədik, adi bir, belə bir şey götürək. Təbiətin qanunu, dörd fəsli hər kəs gözləyir. Niyə görə bizim auramıza mənfi təsir göstərməlidir? Buyurun, vərdişləri sayın. Özümdən misal üçün, elə özüm misal üçün nədən istifadə edirəm? Düzdür, ətraf mühit çox önəmlidir. Bunu da qeyd edeyim. Təbii ki, bunsuz ola bilməz. Bəli.
Təbii ki, yenidə deyirəm, Azərbaycanda belə bir fikir formalaşıbdı. Bircədən bir fikir deyəcəm. Belə bir fikir, belə insanlarda düşüncə var ki, psixoloqa gedirsə, üzr istəyirəm, onun ruhu normal deyil. Aha. Əksinə, psixoloqa gedirsiniz, misal üçün, sizin bir insan götürək, sizin danışmağa heç kəsiniz yoxdur, sirriniz mi var və yaxud da ki, elə problemdir ki, heç kəslə bölüşə bilmirsiniz. Psixoloq əslində qalsa, insanın rahatlanma sirdaşıdır. Bəli. Müəyyən kiçicik bir seansla ödəniş qarşılığında siz ruhunuzu paklaşdırıb saflaşdırırsınız. Həqiqətən deyirəm. İnsanlarda mən çox istəyirdim ki... Və doğru məsləhət alırsınız. Əlbəttə. Yəni, qeybəti qoyuruq kənara, qonşuya keçməkdənsə... Bəli, bəli. Psixoloq nə deyir? Bir psixoloqa müraciət etmək yaxşıdır. Əlbəttə, psixoloq bizə özümüzü, ruhumuzu gücləndirməkdən ötürü, yenə deyirəm, sağlam bədəndə sağlam ruh olur. Bədənimiz də sağlam olmalıdır ki, ruhumuz da sağlam olsun və eyni zamanda düşüncəmiz sağlam olmalıdır. Siz elə bir gözəl söz dediniz ki, heç bundan sonra davam eləməyə ehtiyac yoxdur. Yəni, ən gözəl vərdişlərdən biri budur. Doğrudan da hər bir insan vaxt olur ki, açılmaq, tökülmək istəyir. Əlbəttə. Ancaq fikirləşir ki, hallar olur ki, kiməsə açılırıq, tökülürük. Ancaq bizdə haradasa fikrimizdə bu da qalır ki, görəsən mən nəsə dedim, bu heç kimə deməz ki. Və yaxud da ki, doğru məsləhət vermir. Bəli, ancaq psixoloqlar bağlı bir kitabdır. Ən gözəl vərdişlərdən biri bu ola bilər ki, əgər günümüzə yaxşı başlaya bilmiriksə, bu illərlə davam edirsə adi bir insanıq, bu gündəlik ola bilər. Məsəl üçün, ayda, ildə bir dəfə ola bilər. Ancaq hər zaman biz bununla qarşılaşırıqsa da, onda bizim ən yaxşı məsləhət aldığımız yer bir psixoloq ola bilər. Çünki yenə deyirəm, onlar bağlı bir kitabdır. Açılır, örtülü və hər şey örtülü vəziyyətdə orada da qalır, bükülür. Yəni, çox açılmamaq şərti ilə. Çox sağ ol, Əli bəy. Buyurun, vərdişlərdən danışaq. Çünki vaxtımız çox qısadır. Mən istəyirəm ki, bir necə qızıl bir vərdişləri deyək. Səhər yuxudan oyananda mütləq musiqiyə qulaq asmaq. Yəni, insanın oyadan musiqi. İkinci 5 dəqiqə, 2 dəqiqə də olsa idman etmək. Üçüncü səhər yeməyi qəbul etmək. Dördüncü, təmiz havada işə yenə deyirəm, piyada yol getmək. İnsan piyada gedəndə elə bir ki, arınır, elə bir ki, yüngülləşir, bir növ əsəbləri sakitləşir. Dördüncü yerdə, bayaq dedik ki, gülməyə bacarmayan insanlar var. Gülüş beyin sol yarım kürəsində formalaşır və qara ciyərdən gəlir. Qara ciyər güclü olanda insan gülmək istəyir. Əgər bədəndə, bəli. Bədəndə iltihab varsa, bədəndə infeksiyalar varsa, həmən insan gülə bilməz. Çünki enerjini artıq o alır. Ona görə qara ciyəri qüvvətləndirmək lazımdır. Ona, çünki gülüş oradan gəlir. Onun da qüvvətləndirməyin bir yolu var. Düzgün qidalanmaq, sağlam düşüncə və hərəkət. Yəni, düzgün qida bilirsiniz onların nələrdir. Hərəkət, hərəkət, yenə də hərəkət və sonda onu deyirəm ki, təbəssüm. Çünki təbəssümün, yenə təkrar edirəm, açmadığı qapı yoxdur. Təbəssüm edin, sən bir insanı edirsənsə, həmən insan əhval rühiyyəsi düzəlir. Təbəssüm bir anamızı xoşbəxt edir. O bizi güləriz görür və xoşbəxt olur. İnanın, bir agresiv müdür olsun, qaşqabaqlı, sənə nəsə deyir, sən ona gülümsə, o artıq düzələcək. Və avtomatik təsir edir. Onda gərək həmin rəhbərimiz də eyni biz vəziyyətdə olsun ki, gülməyə bacarsın. Yoxsa gülərik, daha da əsəbləşdirərik. O həddə gətirib çıxararıq ki, ay sağ olun, işdən çıxarılmaq həddinə ki, mən əsəbləşmişəm. Sanki ələ salırmış kimi bəni. Bu da qarşımda durub gülür. Sadəcə gülüşdən də gülüşə çox. Kinayəli gülüşlər var, yəni bir iradəli gülüşlər var. Gülüş ümumiyyətlə bir elmdir, gelatologiya elmdir. Ay sağ olun, yəni onu da dəyərləndirmək lazımdır. İnşallah ona gələn mövzularda, amma bilirsiniz necədir, doğrudan da hər şey yerində gözəl olur. Bir də bayaq qeyd eləmədim, bu pis vərdişlər. Yaxşı olar ki, insanlar siqaret çəkməkdir, bilirsiniz, pis vərdişlər, narkotik vasitə adını çəkmirəm. Onlar pis vərdişləri, hər kəs bilir nələr daxildir. Onlarsa qara ciyəri körləyən şeylərdir və həmən insanlar, bir də ki, yenə təkrar edirəm, evdə olanları, ümumiyyətlə hər bir şeyi 5 dəqiqə müddətində udalit edin beyninizdə. Bax, bir sual da verəcəm. Orada saxlamayın. Saxlamaq lazım deyil. Yəni ki, əgər biz onu atırıqsa, belə deyək də, siz demişkən, tamamilə siliriksə, onda yuxudan oyanan kimi yəqin ki, biz telefona baxmamalıyıq. Qətiyyən.
Yani onu dedim en bayağı. Pis verdişlerden insana en pis təsir göstərən bir şey ola bilər o. Bəli. Biz sizinə görə sizin verdişdi, hə, Rəhman? WhatsApp-a baxır. Oyanan kimi birinci, yəni yataqdan qalxmamış, bütün orada olan, məsəl üçün, cavabları, gələn zəhləri, nələri-nələri nəzərdən keçirirsiniz. Ola bilsin ki, elə bir söz deyiblər ki, deyib də peşman olublar. Məsələn, sonradan da yazmağa daha halı olmayıb ki, bəs səhv dedim onu, ya zarafat elədim. Elə kobud zarafatlar da olur. Ona görə artıq siz nə qədər də yuxudan yaxşı oyanmış olsanız, nə qədər də gününüz, məsələn, də axşamdan planlaşdırmışsınız ki, bu günüm çox gözəl olacaq planlı şəkildə. Artıq siz gənc olduğunuza görə, tələbə olduğunuza görə planlı hərəkət etmək məcburiyyətindəsiniz. Çünki gündəlik bir hərəkətdir də, o qədər də düzdür, yenilik yoxdur. Yəni planlı şəkildə olan bir şeylərdə yenilik ola bilər. Ancaq telefonu alanda bütün həyat dəyişə bilər. 7-dən 9-a qədər sərsər və 11-dən sonra telefonu açmaq düzgün deyil. Ümumiyyətlə baxmaq da düzgün deyil. Çünki sərsər baxırsan bütün əhvalın körlanır. 11-dən sonra baxdığın sən artıq yata bilmirsən. Ona görə yaxşı olar ki, belə qadağalar qoysun insan. Buyurun, Nurlan. Psixologumuzun fikrinə bir söz əlavə etmək istəyirəm. Biz tələbələrdə dərs vaxtı 9-un yarısında başlayır və 2-25 qalana kimi telefonu istifadə edə bilmirik. Küçük qadağalarımız var. Biz ona görə Rəhmanın sözünə qüvvət, səhər-səhər qalxanda məlumat toplamalıyıq ki, bugün nə varmalıydıq, kim dərsə gəlir, kim dərsə gəlmir. Bugünkü işimiz nədir? Ona görə qadağa qoyulan vaxtlar biz daha çox ən çox telefon istifadəyimiz vaxtlara düşür. İşlənilən vaxtda biz dərsdə olduq. Zaten yeməklər görə... də gecə yiyirsiniz gününüzü. Rejim bozulur. Tələbə rejimi tam başqa rejimi istəyir. Bir şey demək istəyirəm. Yəni düzdür, mövzudan kənarda amma tələbəliklə bağlı bir şey deyim ki, yəni tələbədə hər şey tərsinədir. Hər şey. Tələbə həyatında hər şey tərsinədir. Yəni o demək deyək ki, biz səhər saat 7-dən deyil, gecə saat 12-dən başlamalıyıq. Tələbələrin həyatına. Bəli, bizdə ancaq vaxt gecə qalır. Yəni, bir şey də tərsinə dedim, indi bir şey də əlavə eləmək istəyirəm ki, bir dəfə evdən mənə yemək gəlmişdi və mövsümü deyildi, bu tərəvəzlərin tədə çıxan vaxt idi. Evdən almışdılar, mənə də göndərdilər. Mən getdim, avtovazalın veşi götdüm, evdə yemək yedim, getdim universitetin, universitetində yorğun gəldim, yatdım. Telefonda səssizdə olub, eşitməmişəm. Evdən çox zəh gəlib, qalxanda gördüm ki, nazınsa 47 dənə evdən zəh gəlib, heç birində götürməmişəm. Evdəkilər narahat olub, axırda durdum, əl-üzüm yudum, sonra bunlara zəng elədim ki, nə oldu, nə yaxşı bu qədər zəng eləyibsiz. Mənə dedilər ki, bəs zəhərlənməm sən ki, dedim, yox. Dedi, niyə? Maraqlı qaldı ki, zəhərlənməliydim ki, mən. Dedim, niyə zəhərlənməliyəm ki, nə oldu? Yəni, dedi ki, sənə göndərim tərəvəzlərdən, biz yemişik, biz artıq evdəkilər hamısı zəhərlənir. Amma bir dənə mən zəhərlənməmişəm. Yəni, belə deyək ki, tələbədə hər şey tərsinədir. Artıq onun mədəsi belə, orqanizm belə hər şey o tələbəliyə örgəşib. Hətta yuxarı kurslar vabşi. Zəhər belə olsa həll eləyir. Müdafiə qatı yaranı başdıq. Yəni, deyim, tələbə həyatı hər şey tərsinə olur. Ola bilər ki, gecə, xanım dedi, 11-dən sonra telefon işlətmək olmaz. Artıq gecə saat 12-dir. Belə, ola bilər nəsə bir problem ola bilər. Tələbə yoldaşından mı, dostundan, tanışından nəsə bir problem olsa, işgüzar əlaqələr üçün siz telefondan məcbur halda istifadə edirsiniz. Bəli, telefon yanındadır, baxırsan, dostun zəng edib. Belə baxırsan, təcili işi var, məsələn, belə deyək, çətin bir vəziyyətdədir. Olmaz, mən saat 11-dən sonra telefonu işlədə bilmərəm. Belə demək olmaz axı, məcbur sən telefonu götürürsən. Baxdın da, onu deməyə ehtiyac yoxdur. Sən artıq baxmısan. Məcburiyyətdən götürməlisən. Yox, baxdım, mən artıq telefonu istifadə edə bilmərəm. Siz artıq almışsınız o telefon əlinizə. Yəni, telefonun yanından uzaqlaşdırma olmur. Yəni, maksimum telefon yəni bir metr, özünüzdə bir metr aralda olanda, artıq özünüzü metr çox, aralda olmalıdır, çox qəribə hiss edirsən ki, artıq telefon yoxdur. Birdən kimsə məni axtarar ya tapa bilməz, yəni bir problem olar, həll olmaz. Çox qəribə gözəl vərdişləriniz var. Nəsə əlavəm vardı, Əli, çox qısa vaxtımız qalıb. Bəli, çox qısa bir əlavə istəyərdim ki, düzdür, deyirik nə qədər xeyri olsa da, amma məlum məsələ, indiki gənclərin əksəriyyəti ümumiyyətlə nəinki telefonla, texnikayla yatıb, texnikayla da qalxırlar, belə desək. Amma bir şey deyim, insanlarda, yəni bizim psixoloq xanımımız da razılaşır, asosiallaşma əmələ gəlib. Yəni, belə danışıq zamanı fikir verirsiniz, əksəriyyət, hətta bizim tələbələrimiz var ki, dərs deməkdən çəkinirlər, fobiya yaranıbdır. Çünki danışıq yoxdur. Və buna görə də, yenə deyirəm, elə günə başlamağın özü. Ona görə də nit qüsurları var. Əlbəttə, bunlardan bax, bir dənə də əlavə etmək istəyərdim ki, vərdişlərdən. Danışsınlar.
öz aralarında üz istəyirəm ta qeybət deyil. Aha. Amma ki müəyyən ünsiyyət qursunlar. Ünsiyyət qursun, canlı ünsiyyət. Mən görürəm ki sizin ürəyiniz doludanca sizin üçün bir veriliş təşkil eləyərik, bir mövzu qoyarıq, üçlükdə çağırarıq, burada keçək diskussiya edib müzakirələrinizi edərsiniz. Çünki verilişin sonunda mənim qonaqlarım həmişə başlayırlar danışmağa, mən də bitirməliyəm. Təşəkkür edirəm, çox sağ olun. Bu texnikalarla yatsaz da, dursaz da mən arzu edirəm ki bütün gənclərə elə qalxsınlar ki gün boyu onlar həvəsli olsunlar. Çünki gənclər bizim gələcəyimizdir. Biz onlara baxanda, yəni ki, bilirik ki, bizim gələcəyimiz necə olacaq. Ona görə də gənclər sizə uğurlar. Yəni ki, texnikadan az istifadə edin. Çox gözəl vərdişləriniz də var, pis vərdişləriniz də var. Pis vərdişləri qoyuruq kənara. Həmişə yaxşı vərdişləriniz də hər kəsə nümunə olasınız. Aygün xanım, təşəkkür edirəm. Çox sağ olun. Çox təşəkkür edirəm. Bu qədər. Və sonda isə yenə də Pharmona kosmetik məhsullarını təqdim eləyək. Çünki hər zaman hər kəs gözəl görsənmək istəyir. Gözəl görsənməyin ən mühüm yollarından biri Pharmona kosmetik məhsullarından istifadə etməkdir. Çünki bitki tərkiblidir və müalicəvi təsirə malikdir. Nələr var? Saçın tökülməsinin qarşısını almaq üçün ampulalar, şampunlar, quru saçlar, kəpəkli saçlar, yağlı saçlar üçün şampunlar və balzamlar, boyalı saçlar üçün balzamlar əldə edə bilərsiniz. Üzü dərindən təmizləmək üçün gellər, gelləri yuduqdan sonra lap dərindən təmizləmək üçün toniklər var. Toniklərdən sonra istifadə etmək üçün maskalar var. Maskaları çıxardıqdan sonra gecə gündüz kremləri var. Göz altı, üzdə, əldə olan qırışları hamarlaşdırmaq üçün xüsusi kremlərdən istifadə edə bilərsiniz. Masaj üçün kremlər və gellər ala bilərsiniz. Ayaqda olan pis qoxunu aradan qaldırmaq üçün dezodorantlardan və kremlərdən istifadə edə bilərsiniz. Ən əsas şərtlərdən, ən əsas mühüm bu kosmetik növlərin məhsulların tərkibində olan kremlərdən isə mən xüsusilə vurğulamaq istəyirəm ki, çivzələr və ləkələr üçün kremlər var ki, onlar çivzələri və ləkələri aradan tamamilə yox edir, məhv edir, onlarla gerçəkdən vuruşur. Bu qədər poşt istehsalıdır. Azərbaycandakı rəsmi distributor isə IMC-dir. Telefon nömrələrini xatırladım və bir şeydə qeyd edim ki, Azərbaycanın bütün bölgəsinə çatdırılır. Çatdırılması isə ödənişsizdir. Heç bir pul ödəmirsiniz. 055-671-67-54, 072-144-08-15, 022-255-14-11. Sonda isə mən geyimimə görə Gəncə şəhər Heydər Əliyev prospektində yerləşən Dayı Butik Qadın Geyim Mağazasına təşəkkür eləyirəm. Bu günü çox əhval ruhiyyə ilə, çox enerji ilə çox pozitiv başladıq və fikirləşirik ki, bax biz belə davam edəcəyik. Arzu edirik ki, bizi sevə-sevə, bizi izləyən tamaşaçılarımız da həmişə bizi kimi olsunlar. Bax belə əhval ruhiyyəli olsunlar ki, onların ətrafındakı insanlar da onlardan pozitiv nələr varsa götürsünlər. Hələlik. Bu qədər.